14-cü sualda bizdən istəyir ki, qrafik təsvir, sözlə təsvir, bir də proqramlaşdırma dilində təsvir. Qrafik təsvirin başqa adı nə idi? Qrafik təsvirə başqa nə deyirdik biz? Necə təsvir? Blok sxem. Blok sxem idi. İkinci adı blok sxemdir. Sonra sözlə təsvir. Bax, bizdə burada deyir ki, kofenin hazırlanmasını ifadə edən alqoritmin təsviri. Alqoritmin təsviri deyirsə, bu alqoritm sözü varsa, olacaq hansı formada təsvir? Qrafik təsvir. Birə gedəcək A. Sonra, verilmiş üçbucağın sayısını hesablayan blok sxem. Bax, blok sxem deyirsə, bu da qrafik təsvirdir. Bu da gedəcək B-yə. Bu C, bax bu hissədir. Bax, bu proqram formasına təsvirdir. 3-ə gedəcək C. Daha sonra 4-də həndəsi fiqurlar vasitəsilə təsvirdir. Həndəsi fiqurlar vasitəsilə təsvir deyəndə blok. Bir dənə bu A. A-nın yeri. Bir dənə A qalsın, hələ A-ya baxmıram. Bu hansı variantı idi? Bu D variantı. D variantı gedəcək qrafik təsvirə. 1-ə BD. Y-də nə deyir? Başla ABC olan 3 ədəddən ən böyük olanı tapmaq üçün alqoritm. Bax, burada bunu Y-də sözlə təsvir edib. Bax, Y-də sözlə. Bir də buna baxıb, kofenin hazırlanmasını ifadə edən alqoritmin təsviri. Alqoritmin təsviri, bu da gedəcək A-ya. 1-ə gedəcək A-Y, 2-yə gedəcək BD, 3-ə gedəcək C. 3-ə C. 1-ə BD, 2-yə A ilə Y, o da olacaq D variantı. Aydındır? Bəli, mən başa düşdüm. Sonra? Başqa? Növbəti sual. 10.2-dən başqa harada qaldı sualınız? Var kimdəsə? 10.3-də. Var kiminsə sualı? Həmən 17 var. Necə? 17. 17-də bax demişdim ki, bu suallarda fikir verirsiniz məxrəcə. Əgər məxrəci V sıfırlaşa bilirsə, bu zaman bu olacaq budaqlanma alqoritmi. Yox, məxrəc heç vaxt sıfır qiymətini almırsa, bu olacaq xətti alqoritm. Hər hansı bir aralığı, bir hesablamanı dəfələrlə yerinə yetirirsə, bu olacaq dövrü alqoritm. 17-də bizə nə deyir? 1 bölünsün x kvadratı, yəni 1 bölünsün x kvadratı. Bax, burada bizim məxrəcimiz nədir? X-dir. Mən x-a mənfi qiymət versəm, müsbət qiymət, özü bizə deyir ki, funksiyasının qiymətini hesablayan alqoritmin növünü müəyyən edin. Bax, mənə deməyib ki, məsələn, 18-ci sualda mənə deyib ki, tam ədəd verdi. Ya suallarda məsələn deyir ki, bizə natural ədəd ver. Bizə natural və tam ədəd sözünü deməyibsə, demək mən bura istənilən ədəd verə bilərəm. Mənfi ədəd də verə bilərəm, müsbət ədəd də verə bilərəm və yaxud da 0 da verə bilərəm. Mən x kvadratına mənfi ədəd verəndə, müsbət ədəd verəndə məxrəc heç vaxt sıfırlaşa bilmir. Amma ki, mən gəlib bu x kvadratına 0 versəm, 0 olacaq. Ona görə mən mütləq şərt qoymalıyım ki, x kvadratı nə olmalıdır? 0-dan fərqli olmalıdır. Bax, bu bizim şərtimizdir. Əgər mən şərt verirəmsə, avtomatik bu olacaq nə? Budaqlanma. Aydındır? Bəli. Sonra növbəti sual. 18. Neçə? 18. 19-da bir dənə fikir bir, 18 ilə 19-un fərqi nədir? 18-də tam ədəd deyir, 19-da deyir ki, natural ədəd. Natural ədədlər nədir? O natural ədədlər 1-dən başlayıb ta müsbət sonsuzluğa qədər davam edəcək. Bizim buradakı misalımız nə deməkdir? Ya A üstə gəlsin B bölünsün C kvadratdır, düzdür? Bax, natural bizim də şərtimiz nə olmalıdır? Yəni bizim məxrəcimiz 0-dan fərqli olmalıdır. Mən baxıram ki, mənim natural ədədlərim 1-dən müsbət sonsuzluğa qədər qiymət alır və heç vaxt 0 ala bilmir də, düzdürmü? Natural ədədlərin içində 0 yoxdur. Əgər mənim C-nin qiyməti heç vaxt 0 qiymət ala bilmirsə, o zaman bu olacaq nə? Xətti alqoritm.
Hə. Olacaq nə? Salam müəllimə. Salam. Xətt alqaritim. Aydındır? Bax, məsəl üçün 18-ci sualdaysa, 18-ci suala fikir verin. 18-də deyir ki, bizə A üstə gəlsin B bölünsün C. Burada tam ədəddir. Amma bizə burada C 0 qiymət ala bilir də. Tam ədədlərin içində 0 var axı. Ona görə də mən bunun budaqlanma alqaritmi götürəcəm ki, məxrəc 0-dan fərqli olsun. Şərt qoyacağam ki, C 0-dan fərqli olsun. Amma 19-cu variantda mən bu şərti qoymayacağam. Çünki o heç vaxtda 0 qiymət ala bilməyəcək. Çünki C-nin qiymətləri natural ədədlərdir. Aydındırmı? Bəli, müəllim. Bəli müəllimə. Növbəti sual. 23. Hə, 23-də burada faktorialların cəmidir də. N faktorial birdən n-ə qədər bütün faktorialların cəmidir. Bizdə burada nə edəcəm? Bax, toplama özü dəfələrlə yerinə yetiriləcək. Dəfələrlə yerinə yetiriləndə məsələn 1 faktorial nə deməkdir? 1. Üstə gəl 2 faktorial nə deməkdir? 1 vurulsun 2. Üstə gəlsin 3 faktorial nə deməkdir? 1 vurulsun 2, vurulsun 3. Bu ta belə gedəcək. Sonra axırda da ta 1 üstə gəlsin, n-ə qədər davam edəcək. Görürsünüz burada nə var 23-də? Şərt var, təkrar var, yoxsa ki, yoxdurmu? 23-də nə var? Hə, uşaqlar? Təkrarlanma deyil. Dövr var da, bəli, təkrarlanır. Görürsünüz, burada bax, məsələn, hər dəfə təkrar, mən bunu neyəcəm, vuracam. Təkrarlanmamız bizim, bax, bu hissələrimizdadır, faktoriallarımızdadır. Həm faktorialımızda təkrarlanma var, həm də 1-dən n-ə qədər ədədlərin cəmi var. Bir-bir onları da toplayacağımsa, demək, bu nədir? Dövr alqaritmidir, təkrarlan. Yadınızda saxlayın, faktorial olan və yaxud da hansısa bir aralıqda olan bütün qiymətləri toplamaqdır, bu dövr alqaritmidir. Məsələn, deyirəm ki, 1-dən 50-yə qədər cüt ədədlərin cəmi. 1-dən 50-yə qədər bütün cüt ədədləri bir-bir toplayacağım. Hamısı birdən toplayıb deyə bilmirəm, axı etap-etap toplayacağım da. Bu dövr alqaritimdir. Amma desəm ki, 5-dən 7-nin cəmi bu xətti alqaritimdir. Konkret 2 ədədin və yaxud toplanması xəttidir. 2 və daha artıq ədədin toplanması isə artıq dövr alqaritimdir. Sonra qalmadı sualımız 10.3-də. Məndə yox. Keçdim 10.4-də. Deyin görək burada səhvləriniz varmı? 4-də bir dənə baxaq da. 4-cü sualda deyir ki, x-in qiyməti 4-dür. X-in qiyməti 4 olarsa, y dəyişənin qiyməti. Bax, bu 4-ü, x-in qiymətini gətirirsiniz, bu şərtlərdə yerinə qoyursunuz. Bu şərtlərdə yerinə qoyanda 4 1-dən kiçikdir, deyirəm yox. 4 3-dən böyükdür, deyirəm hə. 4, 1 və 3 arasında yerləşir, deyirəm yox. Hə cavabını harada aldım? Hə cavabını aldım ikinci şərtdə. İkinci şərtin hesablanması nədir? X kvadratı üstə gəl 4. Yəni 4-ün kvadratı üstə gəlsin 5, o da mənə neçə verəcək? 21. Aydındır? Sən şərtin cavabını alanda sən oradakı hesablamanı yerinə yetirirsən. Yox, cavab alanda hesablama yerinə yetirilmir. Növbəti sual. 10. 13-cü sual müəllim. 17. 13. 13-ə qədər 10 var müəllimə. 10. Onda deyir ki, məsələni həll etmək üçün hansı növ alqaritimlər istifadə olunur? Yaxşı. Bax, burada nədir? 2 dənə hesablama yerinə yetirilir də, düzdür? 10-cu sualda. 2 dənə hesablama yerinə yetirildiyinə görə bizdə özdə şərt var. Uşaqlar, biz demişik, bax, xətti alqaritim heç vaxt ola bilməz. Çünki xətti alqaritimdə heç vaxt şərt ola bilməz. Sonra sonsuz deyilən bir şey yoxdur, sözlə də yoxdur. Qaldı bir dənə nə? C ilə D. Yəni, bunlar heç bir alqaritimin növü deyil də, çünki məndən növünü istəyir. Növü deyəndə xətti, budaqlanma və dövrü var. Yaxşı, indi mən bura baxıram ki, mənim x-in qiyməti əgər 0-dan kiçikdirsə, mən x-in üstünə 15 gələcəm. X-in qiyməti 0-dan böyükdürsə, x-i 12-yə vuracam. Düzdürmü? Hansını hərcə? Yəni, bir dəfə yerinə yetirirəm. Hansısa bir hesablamanı təkrar ikinci və üçüncü dəfə yerinə yetirmirəm ki, hərəsini bir dəfə yerinə yetirdiyimə görə bu olacaq nə? Budaqlanma alqaritmi. Çünki şərt var. Şərt varsa uşaqlar, o olacaq budaqlanma. Budaqlanma alqaritmini yadda saxlayın.
Deyir, budaqlama alqoritmi şərtdən asılı olaraq yalnız bir istiqamətdə gedir. Yəni, şərtdən asılı olaraq yalnız sən hesablamalardan birini yerinə yetirə bilərsən. Eyni vaxtda bütün hesablamaları, yəni bütün şərtlərin hesablamalarını yerinə yetirmirsən. Ancaq hansı şərt doğrudursa onu yerinə yetirirsən. Aydındır? Aydındır müəllim. Sonra 26. 13 var idi. 13-də deyir ki, 13-dən kəsək baxaq. Bu tip sualları işləyə bilmirsinizmi blok sxemləri qurmaq üçün? Bizdə deyək ki, aşağıdakı funksiyanın qiymətinin hesablanması üçün blok sxem qurduqda şərt blokundan ən azı neçə dəfə istifadə etmək lazımdır. Mənim 3 dənə şərtim var. X-in qiyməti 1-dən kiçikdir, X-in qiyməti 1-ə bərabər, X-in qiyməti 1-dən böyükdür. Bax, X-in qiyməti 1-dən kiçiksə hansı qiymətlər alacaq? Gələcək bu mənfi sonsuzluq, 0, düzdür? Bəs X-in qiyməti 1-ə bərabərsə bu alacaq ancaq bir qiymətini ala bilər. Yəni, X 1 olanda şərt doğru olur. Bu qiymət alması, yəni həmin şərtin doğru olması deməkdir. X 1-dən böyükdür deyəndə nə hansı qiymətləri versəm doğru olar? 2, bir dənə müsbət sonsuzluq. Bax, məsələn, istənilən bir şərtdən başlayıram. Bir dənə, bax, şərt bloku çəkirəm. Şərt bloku nə deməkdir? Romb. Bura şərt qoyuram ki, X kiçikdir 1-dən. Deyirəm ki, əgər X 1-dən kiçikdirsə, hə desən, hansı hesablamanı yerinə yetirsin? Y üstü X əməliyyatını yerinə yetirsin. Yaxşı, bax, X 1-dən kiçik deyilsə, bax, bunun yox qolu var. Bunu necə müəyyən edirsiniz? X 1-dən kiçikdir, deyirdim, hə, X 1-dən kiçikdir, hansı qiymətlər ala biləcək? Yenə mənfi sonsuzluqdan 0-a. Yaxşı, bəs X 1-dən kiçik deyilsə, o zaman hansı qiymətlər alacaq? X 1-dən kiçik deyilsə, demək 1 alacaq və 2-ni, 3-ü ta müsbət sonsuzluğa qədər bu davam eləyəcək. Mən baxıram ki, bax, bu şərti yerinə yetirdim. Yerdə qaldı 2 dənə şərtim. 2 dənə şərtdən birincisinin qiyməti ancaq bir qiymətində ödəyir. Digəri isə 2-dən müsbət sonsuzluğa qədər ödəyir. Bax, bir şərtim ancaq bir qiymətində işləyir. Digər şərtim isə 2-dən müsbət sonsuzluğa qədər yerinə yetirilir. O zaman mən burada bir dənə ikinci bir şərt bloku çəkəcəm. Bu şərt blokuna fərqi yoxdur. Lap istəyir X1 yazın, və yaxud da X 1-dən böyükdür. Lap yazın, bax, X böyükdür 1. X 1-dən böyükdür, deyirəm, hə. X 1-dən böyüksə hansı qiymətlər alacaq? Alacaq 2-dən ta müsbət sonsuzluğa qədər. X 1-dən böyükdürsə hansı hesablamanı yerinə yetirəcək? Ln X-i yerinə yetirəcək. Ln X-i. Yaxşı, bəs X 1-dən böyük deyilsə, yox cavabını alıramsa, bax, yox cavabını ümumilikdə, bax, bunu alacaqdım. Mən hər cavabına, bax, bu hissəni yerləşdirdim. Bax, bu hissəni yerləşdirdim. Yerdə bir dənə nə qaldı? 1 qaldı. O 1 də elə özü, bax, gəlib bura düşür də. Əgər birbaşa ora düşürsə, daha bura gəlib X bərabər 1 yazmağa ehtiyac yoxdur. Çünki mən artıq, əgər X 1-dən böyükdürsə, 2 müsbət sonsuzluq, böyük deyilsə 1 qiymətini alacaq. İndi siz deyə bilərsiniz ki, yaxşı, X 1-dən böyük deyilsə, təkcə 1 almıraq, mənfi sonsuzluğa qədər gedir axı. O mənfi sonsuzluğa qədər gedən hissəsini burada yazmışam axı. Ona görə də qalacaq bura nə? Təkcə bir dənə X bərabər 1 qiyməti olanda 0 qiyməti. Yəni, bizdə burada ümumilikdə 2 dənə şərt bloku. Normalda belə sıxlaşdırmasam 3 dənə şərt bloku yerinə yetirilir. Amma mənə deyir ki, ən azı. Ən az deyəndə mən bacardığım qədər şərt bloklarından az istifadə etməliyəm. Ona görə də 2 dənə yerinə yetiriləcək. Siz deməyin ki, həmişə 3 dənə olanda 2 dənə olur. Xeyr, elə olur ki, uşaqlar 2 dənə şərt qoyulur, amma mən 3 dənə şərt bloku çəkirəm. Elə olur ki, 3 dənə şərt bloku olur, hər 3 dənəsini çəkirəm. Yəni ki, o sayıya görə getmir. Aydındır mı? Bəli, müəllim, aydındır. Növbəti sual. Yirmi yeddi demişdim mən. 20. 22. Yaxşı, gəlin indi 22 də bayaqki kimdir. Deməli, bu şərt bloklu olan sualları izah eləyəcəm ki, tam sizə aydın olsun. Bax, 22-dən yenə 3 dənə şərt qoyub. Nə şərt qoyub? Deyir, X 6-dan böyükdür. X 6-dan böyüksə hansı qiymətlər alacaq? X 6-dan böyüksə 7 alacaq, 8 ta müsbət sonsuzluğa qədər bütün qiymətləri alacaq. X 6-ya bərabərsə təkcə X-in qiyməti 6 olmalıdır ki, bu şərt doğru olsun. X 4-dən kiçiksə, bu hansı qiymətlər ala biləcək? Mənfi sonsuzluqdan ta hansı qiymətə qədər? 3-ə qədər. 3-ə qədər bu şərt doğrudur. Buracan aydındır bu hissəni.
İndi Bəli, müəllim. məsələn götürürəm lap birincini. Fərqi yoxdur. Lap birincini götürmüsən, ikincini götür. Birincini götürsəm, yazıram bura x kiçik böyükdür 6-dan. X 6-dan böyüksə, bundan bir hə qolu çıxmalıdır mütləq. Bu da bir də yox qolu çıxmalıdır. X 6-dan böyüksə hə deyəndə hansı qiymətlər alıram? 7, 8 ta müsbət sonsuzluğu. Yəni bax bu birinci halı yazdım. Düzdür? Yerdə qaldı mənim nəyim? Yerdə qaldı 2 dənə halım. 2 dənə halım nə deməkdir? Bir dənə bunun yox qolunu da baxaq gör hansı qiymətlər ödür. Yəni yox qolu nə deməkdir? Yəni x6-dan böyük deyilsə, ya x6-nın özünə bərabərdir, ya da 6-dan nədir? Böyükdür. Bax bu hissəni yazdım. İndi baxıram bura. Bax burada məndə bir 6 var, bir də mənfi sonsuzluqdan 3-ə qədər olan qiymətlər var. Bir dənə burada bir şey səhv yazdım hemen. Bir dəqiqə. Bunu düzəldək. Bu 6-nı, 5-i, bir də mənfi sonsuzluğu alacaq. Bax, bunları alacaq. Çünki müsbət sonsuzluq deyəndə, bax, müsbət sonsuzluğu mən burada vermişəm axı. Çünki böyükdür deyəndə, kiçikdir deyəndə artıq 6-dan mənfi sonsuzluğa qədər gedəcək. Bax, bu hissəni getməlidir bu. İndi burada baxıram nəyə? X 6-ya bərabərdir, bir də X 4-dən kiçikdir. Bax, X 6-ya bərabər hissəsi, bax, budur. Bax, bu. Bu 5-dən sonra 4-ə gəlir. X 4-dən kiçik hissəsi də bax budur. Düzdür? Bax bu iki hissə. Amma arada 5 qaldı. Düzdür? Yaxşı, mən gəlirəm bura. Bir dənə şərt bloku çəkəcəm. Bura yazacağam ki, x bərabərdir 6-ya. Bir dəqiqə bunun ifadələrində yazaq bura. X 6-dan böyük etsə nə yerinə yetirməlidir? X kvadratı üstə gəlsin 5-i. X 6-ya bərabərdirsə, hə cavabını verirəmsə, bu ancaq 6 cavabını ödəyir. Yox cavabını deyirəmsə, bu ödəyir nəyi? 5-i, bir də 5-dən 5, 4, mənfi sonsuzluğu. Bir yəni, bu hissəni başa düşdünüzmü hamı? Bəli, müəllim. Hə, x 6-ya bərabərdirsə, yəni yerinə yetirməlidir. 6-ya bərabərdirsə, yerinə yetirməlidir. X kubu üstə gəlsin 7-ni. Yaxşı, x 6-ya da bərabər də deyil, amma yuxarıda bir dənə şərt qoymuşum, x 6-dan böyük deyil. Həm 6-dan böyük deyil, həm də 6-ya bərabər deyil. Hər ikisi halda nədir? 5-dən mənfi sonsuzluğa qədər getməlidir. Mənim yerdə qaldı bir dənə şərtim. Hansı şərtim qaldı? X-in 4-dən kiçik olan qiyməti. X-in 4-dən olan qiymətləri mənfi sonsuzluqdan 3-ə qədər yerinə yetirilir. Bax, burada bir dənə 3 var, bu hissəni ödəyir. Bax, bu hissəni ödəyir. Düzdür? Bu 5 ilə 4-ü ödəmir. Əgər bu 5 ilə 4-ü ödəmirsə, mən bura, baxın, gətirib birbaşa. Yazsam ki, burada x üstü 4 çıxılsın 8, yəni x kiçikdir 4-ün şərtini yazsam, bunu başa düşəcək. Başa düşəcək ki, 5-dən mənfi sonsuz. Amma 5-dən mənfi sonsuzluğa görə deyil axı bu üçüncü şərt. Üçüncü şərt 3-dən mənfi sonsuzluğa görədir. Ona görə də mən gətirib birbaşa şərtsiz üçüncü şərtin hesablamasını yerinə yetirə bilmərəm. Mən gəlib bura növbəti bir dənə şərti çəkməliyəm. Növbəti şərtin içində yazmalıyam x 4-dən kiçikdir. Bu zaman bunu hə cavabını versəm, bu mənə verəcək nəyi? Mənfi sonsuzluqdan müsbət 3-ə qədər. Baba bu hissəni verəcək. Yox cavabını verəndə isə uşaqlar, bura ödəyəcək ancaq 4 və 5 qiymətini. Baba bu ikisi qaldı. Ya bu 4 ilə 5-i burada. Burada da gəlib hə cavabını deyəndə nə etməlidir? X 4 üstə yox, çıxılsın 8. Bu formada. Heç bu yox cavabını artıq heç nə yazmırıq. Çünki onun əks haldanın şərti yoxdur, yaxı hesablaması yoxdur. Aydın oldu. Verilən misallar bu formada analiz edin. Hansı qiymətləri ala bilər, hansıları ala bilməz. Kimə nə qaranlıq qaldı, bir də izah edin. Aydın oldu mu hər kəsə? Aydın, müəllim, aydın. Bəli. Əla. 23-ü də izah edim sizə. Bax, 23-də yenə. Gəlin birinci buradakı analiz eləyək. Deyir, x 6-dan böyükdür. X 6-dan böyüksə hansı qiymətləri alacaq? Alacaq 7-ni, 7-dən ta müsbət sonsuzluğa qədər bütün qiymətləri alacaq. X 6-ya bərabərsə təkcə 6 qiymətini alacaq. X 5-ə bərabərsə təkcə 5 qiymətini alacaq. X 5-dən kiçiksə alacaq mənfi sonsuzluqdan ta 4-ə qədər. 5-i ala bilməyəcək. Yaxşı, başlayıram birinci şərti çəkməyə. Birinci şərti çəkirəm. Birinci şərtin içərisində yazıram ki, x böyükdür 6-dan. X 6-dan böyükdür, deyirəm hə. Hədirsə, bax, nəyə yerinə yetirməlidir?
Əgər hə deyirəmsə, yerinə yetirməlidir x kvadratı üstə gəlsin 5. Yaxşı, x 6-dan böyükdürsə hansı qiymətləri almışdı? 7-dən ta müsbət sonsuzluğa qədər. Yaxşı, bəs x 6-dan böyük deyilsə, yox cavabını alanda bu zaman nəyi yerinə yetirməlidir? X 6-dan böyük deyilsə, ya bunun qiyməti 6-dır, ya bunun qiyməti 5-dir, 4-dür, 3-dür, ta mənfi sonsuzluğa qədər bu gedəcək. Düzdür? Yaxşı. Demək, bu hissəni yazdım. Bax, bunu yazdım. Yerdə nə qaldı? Bax, burada 6 qiyməti, 5 qiyməti. Bax, 6 qiymətinin də şərti var məndə, 5 qiymətinin də şərti var məndə, həm də 4-dən mənfi sonsuzluğa qədər olan şərt də var. Hər üçünün şərti var. Düzdür? Onda gəlin, yaxşı. Birinci çəkirəm nəyin şərtini? Çəkirəm x bərabərdir 6-ya. Əgər x 6-ya bərabərdirsə, bu zaman hər cavabını alanda bunun qiyməti təkcə 6 olacaq. X 6-ya bərabər olanda bu yerinə yetirəcək. X kubu üstə gəlsin 7-ni. Yox, x 6-ya bərabər deyil. X 6-ya bərabər deyilsə, bu şərtə görə mən fikrimi yürüdürəm. Bundan bir pillə yuxarıdakı şərtə görə. X 6-ya bərabər deyilsə, o zaman nə olacaq? Bu alacaq mənfi sonsuzluqdan ta 4 və 5 qiymətinə qədər. Ən sonunda 5 qiymətində dayanacaq. Yaxşı, bu hissəni də yazdıq. Yerdə qaldı nə? Yerdə qaldı 5-i yazmaq. 5 qiymətini də yazmaq elə birbaşa buradadır. Gətirib bunu da bir dənə şərt çəkəcəm. Burada da şərtdə deyəcəm ki, əgər x-in qiyməti 5-dirsə, hər cavabını alasa, bax, bu alacaq təkcə 5 qiymətini. 5 qiymətini də yerinə yetirəcək x üst 4 çıxılsın 8-i. Yox cavabını alanda isə hansı qalacaq? Bax, burada 5-i yazdım. Yerdə qaldı nə? Bax, yerdə qaldı, bax, bu hissə. Bu hissədə elə birbaşa, bax, bu şərtin özüdür də. Yəni, x nə 6-dır, nə 6-dan böyükdür, nə 5-dir. O zaman nədir? Bu mənfi sonsuzluqdan o zaman 4 qiymətini alacaq. Mənfi sonsuzluqdan 4 qiymətini alanda hazır, bax, məndə bunun şərti var. Bax, bu hissədə şərti var. O şərtdə nə olacaq? Daha o şərti qoymayacağam. Çünki bu şərti ödəyən, burada hazır birbaşa konkret qiymətlər var. Tam qiymət var deyə, elə birbaşa burada yazacağım ki, x üstü 5, üstə gəlsin 8. Daha bir də yazmayacağım ki, x 5-dən kiçikdir. Ona görə də məndə bu 4 dənə şərt üçün mən 3 dənə şərt bloku çəkəcəm. Aydındır? Aydın? Bəli, müəllimə. Məndə Bəli. hansısa bir qiymət qalaydı. Bax, bu hissədə əgər, bax, bu hissədə hansısa bir qiymət qalaydı. Şərti ödəməyən, məsələn, bu yaxki kimi dairəyə alardım, yox ki, bu heç yerdə ödəmir. O ödəməyən qiymət olsaydı, mən məcbur idim burada bir dənə şərt çəkim ki, həmin qiymət havada qalmasın da, getməsin. Sonra 23-dən sonra 24. Təbii ki, bunlar sualdır, hə? Bunlar biraz gec, uşaqlar tərəfindən bəzən gec başa düşülür. Amma məntiqin tutsaz, mən dediyim bu yolla geçsəz, rahat alacaqsınız. Bax, yenə analiz eləyək. X birdən kiçiksə hansı qiymətlər alacaq? Siz deyin görək bir dəfə. X birdən kiçiksə hansı qiymətlər ala bilər? 0 ala bilər. Müəllimə, sıfırdan mənfi sonsuzluğa. Ha, mənfi sonsuzluq, bir də 0 qiymətini. X 1-ə bərabərsə hansı qiymətini ala bilər X? Şərtin doğru olması üçün hər cavabını verməsi X-in yerinə nə yazsam? Hə. 1 ala bilər. X 1 Bir. olmalı. Desəm ki, 1-1-ə bərabərdir, deyəcək hə. Bəs X 3-dən böyükdür desəm, hə? Hansı qiymət? 3-dən müsbət sonsuzluğa. 3 müsbət müsbət. Daxildir. 3 daxil Xeyr, deyil, müəllimə. yox. 3 daxil deyil. 3 olsun. Demək 4-dən haracan? 4-dən müsbət sonsuzluğa. Müsbət sonsuzluğa kimi. Yaxşı, 4-dən Bəli. müsbət sonsuzluğa qədər. Yaxşı, indi bir yerdə köməkliyi çəkirik. Birinci hansı bloku çəkək? Rompu çəkirik. Nə yazaq? 3-dən böyük blokum mən. Yaxşı, gəl bunu götürək, yaxşı. X böyükdür 3-dən. Deyirəm, hə. X 3-dən böyükdürsə, hansı qiymətlər ödəyəcək? Bu ödəyəcək 4-ü və müsbət sonsuzluğu. X bu zamanı yerinə yetirəcək. Yerinə yetirəcək, X vurulsun 2-ni. Yaxşı, bəs X 3-dən böyük deyil. Deyilsə, o zaman hansı qiymətlər alacaq? X 3-dən böyük deyilsə, hansı qiymətlər alar? Mənfi sonsuzluq 2. Aysa, mənfi sonsuzluqdan 2-yə qədər alacaq. Yaxşı. İndi baxıram, mənfi sonsuzluqdan 2-yə qədər. Yəni, bax, ən böyük qiymət 2-dir. 2-yə ödəyən varmı burada? Yəni ki, şərt çəkməyə ehtiyac var, yoxsa birbaşa yazacaq? Var mı?
Hə, hansı şərti qurum? Yox, X birdən tamam. kiçikdir. X nədir? Nə çəkim? Nə yazım? Lab yazıram x bərabərdir 1 yazdım. Hə. X 1-ə bərabərdir deyirəm, hə. Hər hansı qiymət alacaq? 1-i, düzdür? Yoxsa Bəli. qiymət alacaq? Yoxsa alacaq nəyi? Ha, siz buradan birini bunun içindən götürdünüz. Yoxdursa, bax. Çünki burada bax qiymət necə gedir? Bax 0, 1, 2. 1, 2. Mən Bəli. baba bunun içindən götürdüm. Bunun içindən götürdümsə qalacaq yerdə nə? Yerdə qalacaq mənfi sonsuzluqdan 0-a qədər. Bir də 2. Düzdür? Bəli. Baba bu hissə, bir də bax 2-nin özü. Bax bu qaldı. O zaman məndə yerdə qaldı bir dənə hansı şərtim? Mənim yerdə qaldı bir dənə 0 şərtim. Demək mən burada nəyi götürməyəcəm? X-i götürməyəcəm, amma bu hissəni götürəcəm. Çünki mənfi sonsuzluqdan 0-a qədərdir. Düzdür? Mən onun üçün 2-ni götürməyəcəmsə, uca məcburam ki, bura bir dənə şərt qoyum. Məcburam. Əgər 2 də bura aiddirsə, şərt qoymayacaqdım. Elə bir yazacaqdım ki, y kvadratı. Amma uca 2-ni götürmürəmsə, məcburam bura yazım ki, x 1-dən kiçikdir. Hə cavabını verəcəm. Hə cavabını verəndə bu hesablayacaq y üstü kvadratını. Bunun şərti yazmadım ki, bu 0. X 1-dən kiçiksə bu alacaq mənfi sonsuzluqdan 0-a qədər. Yox cavabını verəndə isə bir dənə təkcə alacaq 2 qiymətini. Məndə də 2 heç bir şərtdə ödənmədiyi üçün bu 2 eşitlə qalacaq belə öz üçün burada. Neçə dənə blok oldu? 3 dənə. Gördünüz, 3 dənə şərt vermişdi, 3 dənə də oldu. Analiz eləməyi başa düşdünüzmü? Necə analiz elədik? Bunu bilirsiniz, deyin uşaqlar. Dəfələrlə eləyərsiniz. İşləyərsiniz. Özünüz qurmağa cəhd eləyin. Alınmayanda baxın. Alınmayanda baxın, ta siz onu qurana qədər. Yaxşı. Məntiqin tutandan sonra, analiz eləyəndən sonra rahatdır. Keçdim növbəti suala. Bu neçəydir? Hə, 25-ə baxaq. 25-də bax, bizdə nə deyir? X 3-dən kiçikdir. X 3-dən kiçiksə alacaq hansı qiymətləri? Mənfi sonsuzluqdan 2-yə qədər. Düzdür? X 3-ə bərabərsə birbaşa 3-ün özünü alacaq. Kim deyər mən çəkərəm? Və yaxud da mənlə bir yerdə deyər? Kimdə o ürəkli? Səhv eləməkdən qəti qorxmayın, çünki səhv edəndə öyrənirik. Deyin görək. Bir nəfər desin, yoxsa mən ad çəkəcəm. Fərdə de görək. Bir dəqiqə müəllimə. Birincisində qeyd eləmişsiniz, mənfi sonsuzluqdan 2-yə qədər, ikincisində də 3-ə bərabərdir. Rombdan çəkəcəyik, birinci. Nə yazacağım içinə? Birincinin şərtini yazacağıq. X kiçikdir 3. Sonra hər qolunu yazarsan. Bir də yazacaqsan. Yox, qolu yazacağıq. Hər qolunu hansı qiymətlər ödəyir? Onu da yazın ki, başa düşün. X 3-dən kiçiksə hansı qiymətlər alacaq? 1, 2. Mənfi sonsuzluqdan ta 2-yə qədər. Düzdür? 2-yə qədər. Şərti ödəyəndə nə Bəli. getirilir? Y üstü 2. Yox, Bəli. bunu alanda hansı qiymətlər ödəyir? X 3-dən kiçik deyilsə, bəs o zaman nədir? 3-dən müsbət sonsuzluğa, 4-dən 3, 4, Bərabər. bəs sonsuzluğa qədər. Düzdür? bəli. İndi mənə deyin görək, mən burada şərt çəkəcəm, çəkməyəcəm. Çəkim, çəkməyim. Bir dəfə 3 qiymətini alanda, bir dəfə 3-dən fərqli qiymət alanda. İndi şərt çəkəm, yoxsa birbaşa elə 0-a yazım? Çəkək də. Niyə çəkək? X bərabərdir 3 şərti də var axı orada. Çünki burada mənim təkcə ödəyən 3 qiymətidir. Bax, bu 3 qiymət lazımdır. Bu lazımdır. Bu isə mən Şərt bir dəfə də lazım olmayan Bəli. hissə varsa orada, yazdığım aralıqda,
Mənə lazım olmayan qiymətlər varsa, şərtimi ödəməyən qiymətlər varsa, ona görə mütləq şərt bloku çəkin ki, o qiyməti bax bu yox deyilən hissə var, hə. Bax bunlar gəlir bu yoxa. Bu hə hissəsini isə bax bu 3 də gəlir həyə. Başa düşdünüz nəyə görə çəkdik? Həmişə ödəməyənlər gedir yoxa, ödəyənlər gedir həyə. Aydındır? Ümidvaram ki. Bəli. Aha, sonra növbəti suallar. Mən keçən dəfə sizlərə deməmişdim nəyi. Uşaqlar, bax, yadda saxlayın nəyi. Bax, bu sözləri yadda saxlayın. Çünki bu sizi Pythonda alqoritmi çox çıxacaq qarşınıza. Bax, bizdə var palindrom rəqəm. Bilməm, bilmirsiniz bunları. Sonra var Armstrong. Sonra bir də var Fibonacci. Palindrom rəqəm nədir? Düzünə və əksinə eyni oxunan rəqəm. Düzünə və əksinə eyni olan rəqəm. Düzünə və əksinə eyni oxunan rəqəm. Məsələn, 121 hər tərəf oxuyanda 121-dir. Sonra 252 hər tərəfdə oxuyanda 252-dir. Armstrong rəqəm nədir? Ədədin rəqəmi, yox. Rəqəm tərkibindəki rəqəmlərin kubları cəmidir. Rəqəm tərkibindəki ədədlərin kubları cəmidir. Cəmi bərabərdir. Bax, bu deməkdir. Elə ki, ABC yazmışam. Bu nə deməkdir? A-nın kubu üstə gəlsin, B-nin kubu üstə gəlsin, C-nin kubu. Fibonacci isə ədəd özündən əvvəl gələn iki ədədin cəminə bərabərdir. Ədəd özündən əvvəl gələn. Bunları qeyd edin, bunlar sizin qabaqınıza çox çıxacaq. Özündən əvvəl gələn ədədin, özündən əvvəl gələn iki ədədin rəqəmləri cəminə bərabərdir. Məsələn, bu nə demək? Birinci həmçə Fibonacci ədədlər başlayır 1, 1-lə, sonra 1 ilə 1-in cəmi olacaq 2, 2 ilə 1-in cəmi 3, 2 ilə 3-ün cəmi 5, 5 ilə 3-ün cəmi 8, ta bu belə davam edəcək. Məsələn, 21. Başa düşdünüz? Fibonacci ədədlər bunlardır. Qeyd elədiniz? Bəli, götürdüm mən. Uşaqlar, 27-ci sualda fikir verin. 27-ci sualı bir də bunu da deyim uşaqlar. Bunu da qeyd edin özünüz üçün bir yerə. Bax, bizdə bu drop, bu adi bölmədir. Bax, bölmə. Məsəl üçün deyirəm ki, 10 drop 2, bu mənə verir 5. Daha sonra 11 drop 2, bu mənə verəcək 5 onda 5-i. Sonra var 2 qat bölmə. Bu bölmədən alınan tam deməkdir. Bu bizim can qutaran bölmələrimiz olacaq. Ən çox rastınıza çıxacaq. Bütün tapşırıqları bunları görəcəksiniz. Bölmədən alınan tam. Bax, bu nə deməkdir? 11-i 2-yə böləndə cavab eləyəcək 5. Bir tamı götürəcəksiniz. Aydındır? 6-nı da tam şəkildə 2-yə böləndə cavab eləyəcək 3. Ancaq tamı götürürsünüz. Bir də var faiz işarəsi. Bu isə bölmədən alınan qalığı götürür. Bax, qalığı götürür. Bu nə deməkdir? Bax, 11-i, 11 olmasın, hələ eniş olacaq. 11 yazmayaq. 17-ni mən faizlə 2-yə bölsəm, 18-i 2-yə böləndə neçə eləyəcək? 18-i 2-yə böləndə düşəcək mənə 8 tam, onda 5 düzdür. Demək, bunun cavabı eləyəcək 5. Ancaq burada qalığı götürürsən. Məsəl üçün, 6-nı
qalıqla 2-yə bölmüşəm. Bu 0-dır. Aydındır? Çünki 6-yı 2-yə bölündə qalıq qalır, yox. Bax, bu bizim necə köməyimizə çatacaq? İnşallah, həmişə bax, bir şeyi yadda saxlayın. Hansısa bir ədədi yadda saxlayın. Faizlə 2-yə bölmək, həmin 2-yə böləndə cavab əgər 0-dırsa, yadda saxlayın ki, həmin ədəd cütdür. Yox, hansısa bir ədədi faizlə 2-yə bölsəm, cavabda 1 alıramsa, o tək ədəddir. Və yaxud da tam əksinə, hansısa bir ədədi faizlə 2-yə böləndə, qalıqda faiz 2-yə yox, 2-yə böləndə fərqlidir. 0 almışamsa, fərqli 0 almışamsa, həmin ədəd təkdir. Hansısa bir ədədi faizlə 2-yə böləndə fərqlidir 1 almışamsa, həmin ədəd cütdür. Tək cüt ədədlər sizin tapşırıqlarda çox qarşınıza çıxacaq. Çox tapşırıqlarda tək cüt ədədlər var. Aydındır, götürdük. Bəli, müəllimə. Əla. Bax, bu nə deməkdir? Mən eynə hər hansı bir özümdən bir ədəd verirəm. Məsəl üçün, vermişəm bura 123. 3 rəqəmli ədəd. Bax, bu faiz nə deməkdir? Deyir, 123-ü böl 100-ə. 123-ü 100-ə bölsəm, tam neçə eləyər? Tam eləyəcək nə? 1. 1. Daha sonra, bu isə nədir? Bax, bu isənin mənası nədir? Ədədin rəqəmlərini parçalamaqdır. Bax, bu nə deməkdir? 123-ü əvvəlcə bölür 10-a. Tamını götürür. Həmin tamı da bölür 10-a faizi. Bax, 123-ü 10-a böləndə mənim tamım eləyəcək 12. 12-ni 10-a böləndə qalığı eləyəcək 2. Çünki faiz qalıqdır. Demək, A-nın qiyməti elədi 1, B-nin qiyməti elədi 2, C-nin qiyməti də nədir? 123-ü faizlə 10-a böləndə təkcə həmişə 10-a bölmək axırıncı ədədi götürməkdir faizlə. Bu da eləyəcək 3. Bax, neynədir? Ədədləri götürdüm. Bax, 1, bax, bu oldu A, bu oldu B, bu da oldu C. Gördünüz, ədədi parçalamaq. Bax, bu hissə var, ha. Ədədin rəqəmlərini parçalamaqdır. Bir-bir götürməkdir. Bu hissə nə deməkdir? A nə deməkdir? 2 dənə ulduz qüvvət deməkdir. Yəni, 1-in kubu, üstə gəlsin 2-nin kubu, üstə gəlsin 3-ün kubu. Deyir, bərabərdirmi 123-ə? Bu hansı ədəd idi, bir yaxud dedik, ya? Ədədin, vermiş rəqəmin ədədlərinin kubları cəmi. Bu, Armstrong ədəddir. Deyir, əgər hədirsə, cavabı yes ver, yox, verilən şərt. Burada 2 dənə bərabər, bax, yadda saxlayın. Bir dənə bərabər, hesablamanın bərabərdir. 2 dənə bərabər isə, bu şərtdir. Sənə deyir ki, tutaq ki, 5, 5-ə bərabərdir. Bu sual verir sənə. Sonra belə bir işarə də var burada. Bu fərqlidir işarəsidir. Fərqlidir. Belə işarə də var. Həmçinin də nidana olan da olacaq. Bax, nidana olan da görəcəksiniz. Bax, nidanı da görəcəksiniz. Aydındır. Məsələn, biz riyaziyyatda yazırıq belə işarə, amma burada yazacağıq belə. Və yaxud da riyaziyyatda belə yazırdınız, burada yazacaqsınız bərabər, sonra böyük. Bir-birini ayıracaqsınız. Aydındır. Bir dənə bərabər. Bu hesablamadır. Digərləri isə artıq şərtdir. Sən hesablamana şərtin bərabərliyini ayırmaq üçün şərtdə 2 dənə olacaq bərabər. Bu da hansı ədəddir? Armstrong ədəddir. Sonra 28. Var mı suallarda 28? Kimdəsə var? Yoxdur. 28 deyil. Mən yazmışam, sadəcə səhv çıxıb. 28. 28-ə bax, y-in qiyməti 6-dır, y-in qiyməti 8-dir. Gəlirsən burada şərtdə qoyursan yerinə. Deyirsən 6 yerinə qoyursan. 8-dən böyükdür. Nə deyirəm? Deyirəm yox. Yox deyirsə artıq həyə yox, baxırsan yoxa. Yox cavabında nə deyir mənə? S nəyə bərabərdir? 4 vurulsun x-in qiyməti, yəni 6 çıxılsın 3. Eləyəcək 24 çıxılsın 3. 24-dən 3 də çıxanda eləyəcək 21. Aydındır. Bəli. Sonra 29-cu sualda. 29-cu sual keçən dəfə izah eləmişdim.
Deyir alqoritmin icadi girişə, bax giriş bax budur. Başlanğıcda olan bu girişdir, bu çıxışdır. Yadda saxlayın. Giriş çıxış özü görsə diaqramın içərisinə verilib. Deyir girişə x dəyişənini hansı tam ədəd vermək lazımdır ki, çıxışda s-in qiyməti 12 olsun. Bax bunun qiyməti 12 olsun. S-i 12 alın. Yaxşı, indi bir dənə bura fikir verin uşaqlar. Bax bunu necə tapacaqsınız? Məsələn bu başda verilən bu qiyməti istəyir. İndi bura çox qiymətli. İndi götürüb burada variantla işləməyin. Niyə variantla işləməyin? Çünki sizə açıq sual da düşə bilər. Həmçinin də açıq sualdansa var, bu elə sadə formadır. Bizdə alqoritmdə bunun biraz mürəkkəb formaları düşür. Onlarda deyir ki, məsəl üçün girişə verilə biləcək ən kiçik qiyməti tap və yaxud da ən böyük qiyməti tap. Çünki ola bilər ki, bir 10 dənə qiymət ödəsin. Sadəcə onun üçün ən kiçik və ən böyüyü tapmalıyıq. Ona görə də variantla işləmək sizin ən axırıncı işiniz olsun imtahanda. Çünki açıq suallı alqoritm düşür. O suallarımızdan biri alqoritm olacaq açıq suallarda. Bax, bizdə nə deyir? Bizdə deyir ki, s-in qiyməti 12 olsun. Uşaqlar, bax, mən bu s-i ya belə gəlmişəm, ya belə gəlmişəm, ya da belə. Bir suala aşağıdan yuxarı baxın. Bax, əgər bu hissəni getmişəmsə, bax, burada qiymət nə verir? Bax, bu şərtinə görə getmişəm də mən bu ikisinə. Deyir, x-in qiyməti 6. X-in qiyməti 6-dırsa, hə cavabına bu 6 alıb, yox cavabında nə alıb? 6-dan başqa qiymət. Bax, hə cavabında, demək bu x-in qiyməti 6 imiş. Mən gətirib burada x-in yerinə 6 qoysam, 6-nı 3-ə vuranda bu mənə neçə verdi? Bu mənə verdi 18. Demək o demək ki, mən bu hissəni getməmişəm. Gedirəm hara? Yuxarıdakı şərtə baxaq. Bu yoxu cavabında x6 deyilsə, ya x6-dan kiçikdir, 6-dan kiçik qiymətlər, ya da 6-dan böyük qiymətlər. Yəni onu müəyyən etmək üçün birinci şərtə baxacağam. X-in qiyməti 6-dan kiçikdir. Hə, x-in qiyməti 6-dan kiçiksə, alacaq mənfi sonsuzluqdan ta 5-ə qədər qiymətlər. X 6-dan kiçik deyil, 6-dan böyükdürsə, o zaman alacaq, yox, bu öz ən sonuncu qiymətdə 6-dan böyükdürsə, o zaman alacam nəyi? 7-nin, 8-i və müsbət sonsuzluğun qiymətlərini. Yaxşı, mənfi sonsuzluqdan 5-ə qədər olanda elə 5-in özünü qoysam, bax 5-ə qədər. Mən burada x-i neçəyə vursam, yox, x-i 3-ə vuranda 12 almalıyam da, düzdür. X-in yerinə qoysam, 4 qoysam olar da, 4-ü 3-ə vursam 12 olar, düzdür. Bax, 4-ü 3-ə vuranda. Yaxşı, indi gəl bir dənə bu hissəyə baxaq görək, burada niyə olmamışdı? Çünki burada 7-dən müsbət sonsuzluğa qədər qiymət aldı bu, düzdür. Və bu da həmçində 6-nın özünü də almışdı. 6-nı gətirib burada hər qolunda yerinə qoymuşam. Digər qalan bu 7-dən müsbət sonsuzluğa olan qiymətlər bu yox qolunundur. Yox qolunda mən 7-dən müsbət sonsuzluğa qədər istənilən bir qiyməti x-in yerinə qoysam, heç vaxt buradan 12 qiyməti ala bilmərəm. Bunu yerinə qoymaq üçün gərək mən mütləq burada x-in yerinə 6 qoymalıyam. 6 qoya bilmirəm də, çünki 6-nı mən gedib hər qolunda qoymuşam axı. Çünki burada şərt var axı, x 6-ya bərabərdir. Yox qolunda qoya bilmirsən. Ona görə mən neyəcəm? Mən gələcəm, baxacam hara? Hər qoluna. Demək olsa, mənim bu mənfi sonsuzluqdan 5-ə qədər olan qiymətlərin içində 4 var da, düzdür? Ona görə də olacaq cavabım neçə? 4. Aydındır? Yox, müəllimə. Yaxşı, qoy bir dənə izahlayaq. Gözləyin. İndi başqa yolla izahlayacağım. Görüm o aydın olacaq nəsə. Qoy bir dənə bunu sileyim üstün. Burada digər izahlar aydın idi. Bəli. Hər kəsə. Mən görüm dərsdə kim var. Müəllimə yarımçıq başa düşürəm. Tamaşa düşmürsən? Hamısını yoxsa Yox, təkcə? müəllimə. Mən başlanğıcda var idi onları. O şərtləri, neçə şərt qoymaq lazımdır? Bəli, müəllimə. Onlar uşaqlar bir dəfə alınan bir şey deyil. O asan sual deyil. Mən deyim ki, sən bir dəfə niyə başa düşməmsən? Onları biz necə? Özün işləməzsən, başa düşməyəcəksən. Mən sənə izahını başa salmışam. O zaman ekran kaydını götürürəm. Bayaqdan yazıram dərsi. Ekran kaydını da götürürəm. Sonra mən bu videonu atacağım linka sizə. Özün işləyəcəksən, alınmayanda bir də baxacaqsan. O zaman mən sizin qrupa ilə bunu keçməmişəm. Sizin qrupa keçəcəm, 2 dərsiniz falan qalıb eləmə.
Bir-iki dərsiniz qaldı. O dərsi keçəndən sonra başa salacağam. Bax, bizə deyir ki, S-in qiyməti neçə idi? S-in qiyməti 12 idi, düzdür? Bax, başdan baxıram. İndi bax, yuxarıdan aşağı gəlib baxacağam. İndi görün, indi burada başa düşəcəksinizmi? Bax, hər qoluna baxıram. X 6-dan kiçiksə hansı qiymətlər alacaq? X 6-dan kiçikdirsə, qoy bir başqa rənglə yazaq ki, qarışmasın bir-birinə. X 6-dan kiçikdirsə, bu alacaq mənfi sonsuzluq. Sonra bax, 1, 2, 3, 4. Düzdür? Yox, x 6-dan kiçik deyil. X 6-dan kiçik deyilsə, o zaman x böyük bərabərdir 6-dan. Bax, bu şərtin əksi bax budur. Bax, yadda saxlayın. Əksi bax budur. Bu şərti ödəyən də hansı qiymətlər var? Bu şərti ödəyən bax 6 var, 7 var, 8 var, ta müsbət sonsuzluğa qədər hamısı var. Düzdür? Yaxşı. İndi bax, bunun bu hissəsinə görə, bu hissəsinə görə, hər qoluna görə. Bir dənə baxaq görək. Mən burada x-a, bax, bu x vurulsun 3 var ha. Burada x-in yerinə hansı qiymət qoysam 4 olar? X-in yerinə təbii ki 4 qoysam olar, düzdür? Baxıram, bu verdiyim bu interval var ha. Bu intervalda 4 var. Baxıram ki, hə, var. 4 varsa demək cavabı olacaq 4. Heç digər hissəyə baxmağa ehtiyac yoxdur. Labi yox, mən əgər digər hissəni gedib tam belə dəqiqləşdirmək istəyirəm. Yaxşı, gedək digər yox qoluna. Yox qolunda hansı qiymətlər idi? 6, 7, 8 və müsbət sonsuzluq. Düzdür? Bunun hər qoluna yoxa gələndə mənə burada şərt verib ki, x 6-ya bərabərdir. Bax, buradakı 6-ya bərabərsə hər cavabını almaq üçün mən hansı rəqəmi x-in yerinə qoysam hə deyərəm. Hə demək üçün ki, x-in yerinə mən 6 qoyum da. Düzdür? Desəm ki, 6 6-ya bərabərdir, deyəcəm hə. Hə olsa x-in qiyməti demək olacaq 6. Mən gətirib burada x-in yerinə 6 qoysam, 6-nı 3-ə vursam, olacaq 18. Demək, hər qolundan getməmişəm. Yox qoluna desəm, yox, x nə 6-dan kiçik deyil, nə də 6-ya bərabər deyil. O zaman nə olacaq? X ala biləcək qiymətlər 7, 8, ta müsbət sonsuzluğa qədər ala biləcək. Mən burada x vurulsun 2 bərabərdir 12 olması üçün x-in qiyməti olmalıdır 6. Düzdür? Bu x-in 6 qiyməti bu intervalda var, yoxdur. Yoxsa demək, yoxla da getməmişəm. Mən getmişəm harada? Mən getmişəm, bax, bu hər qoluna. Ona görə cavabı 4 almışam. Aydın oldu indi? Bəli, biraz. Dilbər aydın oldu. Bəli, müəllimə, bunu başa düşdüm. Bunlar asandır müəllimə. Sonra digər uşaqlar kimlər başa düşməyib? Zəhra Aydındır müəllimə. Aydındır müəllim. qrupun uşaqları. Zəhra, Bəli. başa düşdün? Səni Başa düşdüm. Mən səni göz kontaktı bilmərəm. Sən başa düşdün. Başa düşmüşəm. Hər deyirsən. Rövşən başa düşdün? Bəli müəllim. Görəcəm da inşallah 5-ci. Başa düşməyən kim oldu? Nurgül. Nurgül bir də izahlayıram. Sonuncu izahdır. Bunu izahlayıb sonra keçəm digər misallara. Müəllimə, keçin digərlərini. Çox olmuyor. Keçin digərlərini, çox olmuyor. Niyə? Müəllimə, o çatmayacaq. Niyə çatmayacaq? X-in qiyməti 12-dir. Hə? Deyir ki, ya bu hesablamanı yerinə yetirmirsən, ya bunu yerinə yetirmirsən, ya da bunu yerinə yetirmirsən. Bax, bu birinci, ikinci, 3. Bu 3 hesablamalardan birini yerinə yetirmirsən, cavabı almışsan 12. Bura aydındır. Bax, birinci hesablamanı yerinə yetirmək üçün x-in qiyməti nə olmalıdır? Bunun qiyməti olmalıdır 4. Düzdür? 4-ü 3-ə vursam 12 eləyəcək. İkinci hesablamanı yerinə yetirmək üçün mən bunun qiyməti yenə 4 eləməlidir. 4-ü 3-ə vurub 12 eləməliyəm. Üçüncü hesablamanı yerinə yetirmək üçün isə x-in qiyməti olmalıdır 6. Bura aydındır. Bəli, müəllimə. İndi mən tapmalıyım ki, bu yazdığım bu qiymətlər var. Bax, bunlar var ha. Bax, bunları. Hansı şərtdən ala bilirəm? Hansı şərtlə ödəyir? Hansı şərti ödəməyi, hansı şərtin hə cavabında alacağım? Və yaxud da bunun yox cavabında alacağım. Bax, birinci şərtə baxıram. X 6-dan kiçik olanda 4 qiyməti var orada. X 6-dan kiçikdirsə, bax, sənə deyirəm ki, x kiçikdir 6-dan. Hansı qiymətlər alacaq x 6-dan kiçikdirsə? Mənfi sonsuzluqda
1, 2, 3, 4, 5 qiymətlərinə qədər. Düzdürmü? Altını almayacaq. Bu 4. Bu 4-ün içində var. Bax bu 4. Deyir, baba buradakı 4. Var burada bir də. Var da. Varsa demək hələ mənim cavabım neçə imiş? 4 imiş. İndi deyə bilər ki, bəs burada da 4 var. Bəlkə burada almışam. Yaxşı. X 6-ya bərabərdirsə, hansı qiymət alacağam? X ancaq ola bilər 6 qiyməti. Düzdür? Bu da bunun X-in qiymətləri idi. X 6 olanda bu bunun hə cavabıdır. Bax, bu X bərabər 6 bunun hə cavabıdır. Buna hə cavabı vermişəm. Amma mən burada cavabım 4, qiymətim 4 olmalıdır ki, mən onu 12 alım. Amma məndə bu qiymət verməlimi, o da 6-dır. 6-nı 3-ə vursam 12 almıram axı. Ona görə hə cavabına getməyib. Yox cavabına gedəndə həm x 6-dan kiçik deyil, həm də x 6-ya bərabər deyil. O zaman nə olacaq? X birbaşa 6-dan böyükdür. X birbaşa 6-dan böyüksə hansı qiymətlər alacaq? O zaman da alacağım bax, bu sənin birinci şərtivin idi, bu sənin ikinci şərtivindir, bu da sənin üçüncü şərtindir. Bu zamanda bu alacaq 7-ni, 8-i, 9-u ta gedəcək müsbət sonsuzluğa qədər. Bu dediyim aralıqda bu 6 qiyməti varmı ki, mən 12-yə vurum 12 alım? Yoxdur. Ona görə də hansı şərt olacaq? Olacaq x 6-dan kiçikdirinin hə cavabında, yəni 4 cavabında. Ümidvaram ki, indi aydın. Bəli, çox sağ olun. Dəqiq aydın oldu, yoxsa evet. Aydın. Hə, yaxşı. 30-da baxaq. Müəllimə, Bəli, mən çıxa bilərəm. Azərbaycan dilinə onlaynım var. bəli. Hə, sağ olun müəllim. Bəli, idi məncə. Bəli müəllim. Sağ olun müəllim. Sağ olun. Bax, 30-cu sualda deyir ki, bizə, yəni S-in qiyməti 12 olsun. Bax, deyir ki, X-ə verilə biləcək hansı qiymətdə S-in qiyməti 12 olar. Uşaqlar, S-in qiyməti 12 olması üçün mən bu 3 dənə şərti hesablamaları yerinə yetirməliyim, düzdür? Bax, bu birinci hesablamada X-i neçəyə vursam 12 olar, yox, X-i 3-ə vursam 12 olmalıdır, düzdür? Bax, bu mənim birinci hesablamamdır. Bu ikinci hesablamamdır, bu da üçüncü hesablamamdır. Burada birinci hesablama üçün mənim X-imin qiyməti 4 olmalıdır, düzdür? İkinci hesablamada X-i 5-ə vuranda 12 olur, belə bir qiymət var. Özü mənə burada deyir ki, tam ədəd, tam rasional ədəd demir, tam ədəddə mən hansısa bir ədədi 5-ə vursam 12 ala bilərəm? Yox, demək bu cavabı heç baxmayacam. Keçdim bura. Burada da X-i 12 olması üçün ki, X-i qiyməti 3 olsun ki, 3-ü 4-ə vuranda 12 eləyim. Aydındır buracan? Bəli. Yaxşı, indi keçdim qiymətlər. İndi baxım görə bu X-in 4 qiymətini mən burada alıram, yoxsa X 3 qiymətini burada alıram. O zaman bu hissəyə baxmıram, çünki burada 5-ə vuranda 12 ala bilmirəm. Bax, X 5-dən böyükdürsə hansı qiymətlər alacaq? X 5-dən böyükdürsə hansı qiymətlər alacaq? Alacaq 6-nı, alacaq 7-ni, 8-i, tamam Müsbət sonsuzluğu. 4 var. Bunun içində 4 var burada. Yoxdur. Yoxsa demək yox, hə qoluna baxmayacaq. Keçdim bura. Burada nə deyir? Deyir, X 5-dən böyüksə o zaman hansı qiymətlər alacaq? Ya 5-i alacaq, ya 4-ü alacaq, ya 3-ü alacaq, ya 2-ni alacaq, ya 1-i alacaq, ya da mənfi sonsuzluğa qədər ümid gedəcəkdir. Bunun sonu yoxdur. Gəlirəm, bax bu işi aşağıya. X deyir 5-ə bərabər. X 5-ə bərabərdirsə, hə cavabına 5 qiyməti gedəcək. Bu hissə var ya, yox cavab. Yox cavabına da gedəcək, bax bu hissə. Yəni 4-də mənfi sonsuzluğa qədər. Mənə də lazımdır ki, X-in 3 qiyməti. X-in 3 qiyməti də deyir, burada var da. Burada varsa, demək mənim X-imin qiyməti neçə imiş? 3 imiş. 3. Demək cavabda 3 varmı? Cavabda 3 var. Bəli, D variantı. Cavab oldu D. Başa düşdünüz? Kim başa düşdü? Hə, uşaqlar? Kimə aydın olmadı? Mən sonuncu hissəni bir də başa salardınız.
niyə biz bunu götürdük, yoxu götürdük? Bəli. Çünki mən burada birinci şərt qoyub ki, x 5-dən böyükdür. X 5-dən böyükdür, hə deyirəmsə 6-dan müsbət sonsuzluğa gedir. Yox, yəni x 5-dən böyük deyilsə, o zaman x nədir? X 5-dən böyük deyilsə, bu yoxa gedir. X kiçik bərabərdir 5 şərti gedir. X kiçik bərabərdir 5 şərti nə deməkdir? Yəni 5-dən mənfi sonsuzluğa qədər. Çünki burada böyük bərabərdir, özü də aiddir ora. Yaxşı, bu intervalda, yəni bu 5-dən mənfi sonsuzluğa qədər. X 5-ə bərabərdir, bəli. 5-ə bərabərsə, o zaman burada x-in qiyməti olacaq 5. Bax, x-in qiyməti 5 oldu. Yox, x 5-ə bərabər deyil, nə də x 5-dən böyük deyilsə, o zaman bax, bu yox qoluna gedəcək qiymətlər deyir. Həm x 5-dən böyük deyil, həm də x 5-ə bərabər deyil. O zaman nə olacaq? X kiçikdir 5 olacaq da. Bax, bu olar. Bax, bunlar deyil. Bu şərti də ödəyən hansı qiymətlər var? Mənfi sonsuzluqdan 3, 4, 5 var. Düz yazdım, səhv yazdım. 5 olmaz da mənim üçün çünki. O zaman 5 olmayacaq. Hə, indi bu qiymətlər içərisində. İndi biz deyirik ki, burada yazmışdı axı s bərabərdir x vurulsun 4. Mən də deyir ki, bunun qiyməti 12 olmalıdır. Bunun qiyməti 12 olması üçün x hansı qiyməti almalıdır? 3 qiyməti. Baxıram ki, burada 3 qiyməti ödəyən, bax budur. Ona görə 3. Aydındır? Bəli, aydındır. Sonra 31. 31'i var, səhv yazam. Qiymətlər yerinə qoyub ardıcıllıqla gedirsiniz. 31-də nə deyir bizə? 31-də deyir ki, x-in qiyməti 5-dir, y-in qiyməti 7-dir, z-in də qiyməti 12-dir. Birinci şərt var. Bu şərtdə edir x y-dən böyükdür. Yəni 5 böyükdür 7-dən. 5 7-dən böyükdür, deyirəm nə? Yox. Yox deyirsə avtomatik hə qoluna baxmıram. Yəni bu hissəyə ümumiyyətlə baxmayacağam. Gedəcəm hara? Yox qoluna. Yox qolunda məndə hesablama nədir burada? Hesablama budur. X bərabərdir, x vurulsun 2, z bərabərdir, z üstə gəlsin 3. X-in qiyməti necədir? 5-dir. 5 vurulsun 2 eləyəcək 10. Z-in də qiyməti 3-dür. 12-nin də üstünə gələcəm 3. O da eləyəcək neçə? 15. Artıq x-in yeni qiyməti oldu 10. Z-in də yeni qiyməti oldu 15. Köhnə qiymətlər bunlar yaddan çıxdı. Alqoritmdə, proqramlaşmada dəyişən yeni qiymət alanda köhnə qiyməti yaddan çıxardır. S-lərə nə deyir? Deyir x-i, y-i, z-i topla. X-in yeni qiyməti neçədir? 10. Y-in qiyməti dəyişməyib, belə 7 qaldı. Z-in də yeni qiyməti oldu neçə? 15. Bunları da toplayanda eləyəcək 32. C variantı. Aydındır? Bəli, müəllim. Bu sadədir, hə? Bəli. O birlər də oturacaq yerine. İndi bunlara işləyəcəksiniz, aydın olacaq. Sonra, bir dənə bunu da deyim, 32 biraz fərqli sualdır. Otuzda deyir ki bizə, A və B də natural ədədləri daxil edilmişdir. Bax, burada A və B-yə hər hansı bir qiymət verilmişdir. Qiymətləri bilmirəm. Deyir, B dəyişəninin çıxışa 13 qiyməti verməlidir. Bax, burada B-nin qiyməti bax 13-dür. B dəyişənin qiyməti 13 daxil edilibsə, A dəyişəni verilə biləcək ən böyük qiyməti, yəni A-nın maksimum qiymətini istəyir. Deyir ki, A-nın maksimum qiyməti neçə olur? Yaxşı, mənim 2 dənə qiymətim var da. Ya, mən cavabı burada 13 almalıyam. Ya da burada cavabı 13 almalıyam. Düzdür. İkisini də almalıyam da. Bunu almaq üçün mən baxmalıyam şərtə. Mənim şərtimdə nə deyir uşaqlar? Deyir ki, B 7-dən böyükdür. B 7-dən böyükdürsə, hə cavabında hansı qiymətlər alar? Bu şərti ödəyən hansı qiymətlərdir? Mən hansı qiymətləri desəm, deyərəm ki, hə, düzdürsən. Hansı qiymətlər? B-yə hansı qiymətlər versiniz, o 7-dən böyük olar? 8-ci tutuq. 8-dən müsbət sonsuzluğa kimi. 8, 9, ta müsbət Bəli. sonsuzluğa qədər. Bəs yox cavabını demək üçün hansı qiymətlər verməliyəm?
7 mənfi sonsuzluq. A, mənfi sonsuzluqdan 6, 7. Yaxşı. İndi gəl birinci buranı yoxlayaq. Bax, bu aralıqdan hansısa bir qiyməti, bunlar hamısı B-nin qiymətləridir. Hansısa bir qiyməti gətirib burada B-ni yerinə qoysam, onu 2-yə vursam, üstünə A-nı gəlsin, onu çalaram. Yəni, ən kiçik 8-i götürsəm. Hələ 8-in özünü 2-yə vursam, üstünə A-nı gəlsəm, onu çalaram. Buradan elə alıram ki, 16 üstə gəlsin, A bərabərdə 13. Belə bir şey mümkün deyil. Düzdür? Demək, mən hər cavabına getməmişəm. Mən hansı cavabla getmişəm? Yox cavabına. Yox cavabına getmişəmsə, demək, nə olub? B bərabərdir A üstə gəlsin B deyil. O demək ki, A-nın üstünə B-ni gələndə bu alıb hansı qiyməti? 13 alıb. Düzdür? Mən də B-yə verə biləcəyim qiymətlər mənfi sonsuzluqdan 6, 7-dir. Bax, bu aralıqdır. Bax, bu qiymətləri verə bilərəm. Məndə də B-nin qiyməti nədir? B-nin qiyməti şərtə düşməmişdən qabaq. B-nin üstünə A-nı gəl, B-nin qiymətini tapıb özdə burada. Bax, A-ya verə biləcəyim ən böyük qiymət istəyirsə, məndə burada ən böyük qiymətim neçədir? Bax, burada qiymət bax neçədir? 7-dir də. Mən B-ni yerə 7 qoysam, bax, nə olar? Bax, birinci halda. A-nın üstünə 7 gəlsəm, bərabər olar neçə? 13-ə. O zaman A-nın qiyməti neçə ola bilər? 6. Düzdür? Və yaxud da ikinci halda 6 qoysam nə olacaq B-nin yerinə? A-nın üstünə 6 gəlsəm, bu olacaq 13. Bu zaman A-nın qiyməti olacaq neçə? 7. Düzdür? Buracan aydındır. Bəli. Bunu artıra bilərsiniz. Lap burada çünki 5 qiyməti var, 3 var, 2 var, 1 var, 0-a gedəcək. Axıra sonsuzluğa qədər, mənfi sonsuzluğa qədər gedəcək hamısı. Yaxşı, indi gəlin buranı bir müəyyən eləyək görək. Mən A-ya, yox, B-yə 7 verim, yoxsa 6 verim? İndi 7 də versəm, 6 da versəm, indi mənə deyir ki, A-ya verə biləcəyin ən böyük qiyməti. Burada B-nin qiyməti var, mənə deyir axı. Deyir, B-nin qiyməti bərabərdir, B üstə gəlsin A. Düzdürmü? Mən əgər B-yə, bax, B-yə, bu hər iki halına gedəcəm. Bax, bu ikinci halına. Əgər B-nin qiyməti, B-nin üstünə A gəlməklə alınıbsa, mən burada B-yə vermişdim hansı qiyməti? Burada B-yə vermişdim 6 qiymətini, düzdür? Amma bu hissədə isə vermişdim. B-yə vermişdim 7 qiymətini vermişdim. Əgər burada B-nin qiyməti 6-dırsa, bu 6 bax bunun qiymətidir. Niyə? Çünki buradakı bu B gəlib bax burada şərtə. Bax bu V var, gedib şərtə. 6 bərabərdir. 6 bərabərdir. B üstə gəlsin A. A-ya verə biləcəm ən böyük qiymət 6 almaq üçün nə ala biləcəm? Nə verə bilərəm? Özə bizdə deyir ki, burada natural ədəddir. Natural ədədsə, mən buna 5 verə bilərəm, buna 1 verə bilərəm. Düzdür? Amma burada B-nin qiyməti, bax burada 7 olması üçün, mən burada B-nin üstünə A gələndə, bura 6 verim, burada 1 verim. Düzdürmü? Yine siz deyin görək, mən bu A-nın 6 qiymətini götürə bilərəm, yoxsa A-nın 5 qiymətini götürə bilərəm? A-nın maksimum qiymət alması üçün, ən böyük qiymət alması üçün. 5'i 5 olur da müəllim. Yox, 5 alaram, 5 də ala bilərəm, 6 da ala bilərəm. Mənə deyir ki, A-ya verə biləcəyin ən böyük qiyməti götür. Ən böyük qiyməti. Bax, birinci halda... B-yə 0 verib A-ya 6 vermək olar. Necə? A-ya 6 vermək olar da. Bax, burada A-ya 5 vermişəm. A-ya 5 vermişəm, B-yə də 1 verim. Bax, bu verdiyim qiymətlər, bax, bu girişdədir. Ki, A-ya 5, B-yə 1 vermişəm, düzdür. Gəlmişəm bura gələndə demişəm ki, 5-in üstünə 1 gələndə eləyir 6. 6-nı gəlmişəm burada şərtdə yoxlamışam. Demişəm 6 7-dən böyükdür, demişəm yox. Yox deyəndə gəlmişəm aşağı. Demişəm burada 5 üstə gəlinsin 6 bərabərdir 11-ə. Heç 13 eləmədi ki. 13 eləmədisə, demək bu isə doğru deyil. Yəni səhvdir. Bu şərti yoxlasam isə, bax bu şərti yoxlasam, qoy biraz bunun üstünə ağardaq. O qədər şey yazmışıq ki burada. Bax bu hissəni yoxlasam. Bax bu birinci hissəni. Bax buranı yoxlasam. Mən burada A-ya 6 vermədim, gəl yoxlayaq. A-ya 6 verdim, B-yə də 1 vermişəm də, düzdür? O zaman nə olacaq bunun qiyməti? B-nin qiyməti
6 üstə gəlsin 1, o da bərabər olmuşdu 7-yə. Gəlmişdim burada şərtdə yoxlamışdım ki, 7 7-dən böyükdür. Demişdim yox. Yox olanda o zaman B-nin qiyməti artıq olmuşdu, 7 olmuşdu. O zaman da 7-nin də üstünə 6 gələndə almışdım 13. Demək A-ya verə biləcəm. Ən böyük qiymət neçə imiş? 6 imiş. Aydındır. Bəli. İnşallah. Bəli. İnşallah ki aydındır. Var mı digər arxa hissədə? 33, 34, 35-də suallar. Var? Yoxdur. Məndə yoxdur. Kimdəsə varsa desin. Var kimdəsə? Nə oldu aşağı? 34-ə baxaram müəllim. Sualda sarsı deyil də. Niyə sakit yansız? Sakit yansız sizin vaxtınızdan gedir. Yaxşı. Buradan hazır saxlayın. 34. Bəli. Bu sualları yaxşı işləyin. Qəbula düşmə ehtimalları çoxdur. Düşmüşdü bir ildə. 2020 şansı bir ildə düşmüşdü. Bax, deyir ki, bizə alqoritmin fraqmentinin yerinə yetirilməsindən sonra y dəyişəninin 26 qiymət almışdı. Demək, bu y-ın 26 qiymət aldığı bu axırıncı hissədir. Burada 26 qiymət almışdı. Bax, biz necə demişdik? Sizə dedim ki, rahat olması üçün belə yazın. Yazın y bərabərdir. X üstə gəlsin y bölünsün 2. Bax, bunu kəsirib çəkinə yazdım. Kəsir xəttinə. Bölməni kəsir xəttinə yazdım. Demək, bu birinci hissə, ikinci hissə, üçüncü hissə, dördüncü. Burada yazıram ki, x bərabərdir 2y çıxılsın 8. Buradan da yazacağım ki, y bərabərdir x çıxılsın 4. X də bərabərdir 2 çıxılsın y. Yazdım mı? Bax, məndə y 26 qiymətini almışdı. Bax, 26-nı buradan alıb. Demək, burada yazacağım ki, 26 bərabərdir x də gəlsin y bölünsün 2. Bərabərliyiniz hər iki tərəfini, sağ və sol tərəfini 2-yə vursam, alacağım ki, 52 bərabərdir x də gəlsin y. Baxıram ki, bundan bir pillə yuxarıda, yəni bu hissədə, məndə x-in qiymətini, x-in qiymətini istəyirsə, demək, mən burada x-i saxlayacağım. X də bərabər olacaq 52 çıxılsın y. Bax, bu x 52 çıxılsın y-i gətirib yazacağım harada? X-in yerinə, ondan əvvəldə. Bax, bunun qiymətini gətirib burada yazacaqsınız yerinə. Bu y-ın qiymətini gətirib burada yerinə yazacaqsınız. Bu x-in də qiymətini bax, gətirib burada yerinə yazacaqsınız. O zaman bu x-in yerinə yazacağım ki, 52 çıxılsın y bərabərdir 2y çıxılsın 8-ə. Buradan da y-lar mənə nə verəcək? Mənə verəcək 3y bərabərdir 52-nin üstünə 8 gələndə eləyəcək 60. Y də bərabər olacaq 20-yə. Bax, y-ın bu 20 qiymətini gətirib yazacağım, bax, burada yerinə. Bu da mənə verəcək y bərabərdir x çıxılsın 4. X də bərabərdir 24. X də bərabərdir 24. Bax, bu 24 qiymətini də gətirib yazacağım. Burada x-in yerinə. Olacaq 24 bərabərdir 2 çıxılsın y. Dəqiqə. Y də bərabərdir 22. Harada səhv getdim? 52 bərabər x deyəm. 52, 52. Bu vurma deyə, bu çıxma, necə yazmışam? Bu vurmadır. Çünki burada y vurulsun y. Hə, bu zaman bu da vurmadır. Vurma olanda demək y də bərabər olacaq neçə? 12-yə. Cavab olacaq 12. Aydındır? Bəli. Yaxşı. Yaxşı uşaqlar. Demək, neynədiniz? Koderadan 1, 2, 3, 4 işlədiniz, düzdür? Növbəti hissəni koderadan işləməyəcəksiniz hələ ki. Çünki o növbəti hissə biraz çox üst səviyyədədir. Yəni, siz birdən-bir oraya girişə bilməyəcəksiniz. Ona görə də o hissəni saxlayıram, keçirəm sizə ardında, keçirəm topluya. Toplunu işləyəndən sonra keçirəm o 5-6 ardı qalmışdı ya, 5, 6, 7, 8-ə. Yaxşı mı?
Toplumu tam işləyib dərk eləyəndən sonra keçəcəksiniz ora. Topludan da işləyirsiniz haranı? Uşaqlar, bir dənə zəhmət olmasa altını özünüz işləməyə cəhd edin görək topludan. Görək nə alırsınız? Mənim izahıma ehtiyac varmı? Bir dənə onu deyin görək. İzah etməyə ehtiyac varsa mən izah edeyim. Növbətlər siz işləyin. Yoxsa elə işləyə biləcəksiniz. Bax, alqoritmdə bax necə eləyirsiniz uşaqlar? Bax, yuxarıdan aşağı bax gələcəksiniz. Bax, A-nın qiyməti 6-dır, B-nin qiyməti 8-dir. Düzdür? Bax, gəlirsiniz burada yerinə qoyursunuz. Deyirsiniz ki, A-nın qiyməti necədir? 6-dır. 6 8-dən böyükdür. Deyirəm ki, nə? Yox. Yox deyirəmsə, demək hə qoluna baxmıram, gedirəm yox qoluna. Yox qoluna baxanda deyir, B-nin qiyməti nə deməkdir? B çıxılsın 6. Yəni, B çıxılsın 6 nə deməkdir? B-nin qiyməti 8-dir də. Yəni, 8 çıxılsın 6, o da eləyəcək 2. Bu qiymət B-nin qiymətidir. Gəlirəm C-ni hesablamaq. C-də nə deyir? B üstə gəlsin, A bölünsün 2. B-nin qiyməti artıq neçədir? 2-dir. Bax, B-nin qiyməti artıq 2-dir. Olacaq 2, üstə gəlsin. A-nın da qiyməti 3-dür də. 3 oxa daşı 6-dır. 6-nı da böləcəm 2-yə. O da eləyəcək neçə? 2 üstə gəlsin 3, o da eləyəcək 5. Məndən də C-nin qiymətini istəyir. C-nin də qiymətini tapdım neçə? 5. Cavab olacaq 5. Aydındır? Necə işləyirsiniz? Bəli. Yaxşı. Bir dənəsini verim, siz özü işləyin. Bu dövrə alqoritmdir. Dövrə alqoritmi mən özüm işləyim sizcə. Yoxsa siz özünüz birbaşa onu işləyə bilməyəcəksiniz. Bax, mən necə işləyirəm sans formada, sütun şəkildə, o formada gedirsiniz uşaqlar. Bax, mənə başlanğıc qiyməti kimi J-nin qiymətini verib 0, I-nin qiymətini 1 verib, A-nın da qiymətini verib neçə? 5. Bax, necə iş? Bax, birinci qiyməti bax, yazıram burada. J-nin qiyməti 0, I-nin qiyməti 1, A-nın da qiyməti 5-dir. Bax, o xara getdi, gəldi şərtə. Şərtdə nə deyir? Deyir, I-nin qiyməti kiçikdir 4-dən. I neçədir? 1-dir. Deyirəm ki, 1 kiçikdir 4-dən. 1 4-dən kiçikdir. Deyirəm, hə. Hə yazdım. Düşürəm, bax, aşağı. Aşağı düşəndə mənə hə cavabını alanda, bax, hə cavabını alanda. Məni qarşılayan budur. Yox cavabını alanda isə, keçəcəm deyir, baba, bu hissəyə növbəti. Hə cavabını alanda mənə qarşılayır, A bərabərdir. A üstə gəlsin 2. A-nın qiyməti neçə idi? 5. Yəni 5 üstə gəlsin 2, eləyəcək 7. Sonra növbəti addımda qarşılayır, mənə yenə A deyir. Deyir, A bərabərdir, A vurulsun 2. A-nın qiyməti 7-dir. 7-ni də 2-yə vuranda eləyəcək 10-dur. Bir burada bir şey fikir verin ki, səhv getmir hesab. Bir dənə səhv getdiniz, bir də qayıdacaqsınız başa. Başa qayıtmayacaq. Əgər mən yazdığım formada getsə, səhvi tapacaqsınız. Elə uşaq var ki, elə düzürə boy sırasına yan-yana yazır. Onda səhvi tutmaq olmur. Sonra i-nin də qiymətini nə edəcəm buradadır ki, i-nin üstünə 1 gəl. I-nin də axırıncı qiymət 1 idi də, i-nin. 1-in də üstünə 1 gələcəm, bu da elədir 2. Bax, bu oldu sizin birinci dövrünüz. Bax, belə xətt çəkirəm ki, nə oldu? Birinci dövr. Keçdim ikinciyə. İkinci dövrdə, yenə J-nin qiyməti, yeni qiymət almamışam ki, J üçün. J-nin qiyməti oldu 0. I-nin qiyməti artıq yeniləndi, oldu neçə? Oldu, bax, 2. A-nın qiyməti artıq yeniləndi. Öz A-nın qiyməti, bax, burada 7-də almışsınız, 5-də almışsınız. 14 də almışsınız. Həmişə ən axırıncı aldığın qiyməti götür. A-nın qiyməti olacaq neçə? Ən axırıncı qiymət 14. Çünki yadda saxlayın, bax, bu sözü. Dəyişən yeni qiymət alanda köhnə qiyməti yaddan çıxardır. Gəlirəm təzədən yenə, bax, çünki niyə gəldin? Baba, buradan ox, baba gəldi hara? Baba, qayıtdı yuxarı. Yuxarı qayıt ki, təzədən bir də işlə. Yenə gəlirəm, burada yerinə qoyacam. Deyəcəm ki, i kiçikdirmi 4-dən? I-nin qiyməti neçədir? 2. 2 4-dən kiçikdir. Deyirəm yenə hə. Hə olacaqsa yenə deyir ki, bu hissəni yenə yenidən işlə. O zaman nə olacaq? A bərabərdir, A üstə gəlsin 2. A-nın qiyməti neçə idi? A-nın qiyməti 14 idi. 14 üstə 2 gələndə olacaq 16. Növbəti addımda A bərabərdir, A vurulsun 2. Yəni 16 vurulsun 2. 16-nı da 2-yə vuranda edir neçə? 32. Deyir yenə i-nin üstünə 1 gəl. I-nin qiyməti neçə idi? 2 idi. 2-nin üstünə 1 gələcəm, olacaq neçə? 3. Hesabladım, yenə oxlara qayıtdı, yenə ox qayıtdı başa. Bax, yenə belə xətt qoydum, yenə qiymətlərimi yazıram. J-nin qiyməti 0-dır, i-nin qiyməti, ən sonuncu qiyməti olacaq 3. A-nın da qiyməti, ən sonuncu neçə idi? A-nın da qiyməti olacaq 32. Bu biraz hesablamalar uzun gedə bilər, çünki gözünüzü qorxutmasın. Siz əliniz öyrəşəndən sonra, bunu belə işləyəndən sonra artıq hesablamaları məntiqi tutacaqsınız, şifahi gedəcəksiniz. Sonra yenə qayıdıram, şərtdə deyir ki, i kiçikdirmi 4-dən?
i-nin qiyməti neçədir? 3-dür. Deyir 3 4-dən kiçikdir. Yenə deyirəm hə. Hə olacaqsa a-nın qiyməti nə olacaq? A-nın qiyməti 32-dir. Deyir a-nın üstünə 2 gəl. A üstə gəlsin 2. Yəni 32 üstə gəlsin 2. Bu mənə verəcək 34. Yəni A bərabərdir. A vurulsun 2. Yəni 34 vurulsun 2. 34-ü də 2-yə vuranda bir dəqiqə A vurulsun 2 4. Hə, 34-ü 2-yə vuranda eləcək neçə? Eləcək 68. Hə, 68. i-nin qiyməti nə deyir? Deyir yenə i-nin üstünə gəl 1-i. i-nin sonuncu qiyməti 3 idi. 3-ün üstünə də 1 gələndə eləyəcək 4. 4 gəldim, yenə qayıdıram yuxarı. Yuxarı qaydanda j-nin qiyməti dəyişməyib, yenə 0 qalıb. i-nin qiyməti artıq oldu 4. A-nın da qiyməti oldu neçə? A-nın da qiyməti oldu 68. Gəlirəm bax şərtə. Şərtdə deyir ki, i 4-dən kiçikdirmi? Deyir, i-nin qiyməti, deyirəm ki, i kiçikdir 4-dən. i-nin qiyməti neçədir? 4-dür də. 4 4-dən kiçikdir uşaqlar. Xeyr, deyirəm yox. Yox deyirəm, sonra artıq keçdim bax bura. Artıq yoxa baxıram, həyə baxmıram. Yoxda nə deyir? Deyir ki, mənə indi j-nin qiyməti kiçik bərabərdirmi 5-dən? J-nin qiyməti nədir? 0-dır. Deyirəm 0 5-dən kiçik bərabərdir. Deyirəm ki, hə. Hə deyirsə, artıq baxıram bax həyə. Hə deyirəmsə deyir neynə? Deyir A bərabərdir. A vurulsun 4. A-nın qiyməti neçədir? A-nın sonuncu qiyməti 68 idi də. 68 vurulsun 4. 68-i də 4-ə vuranda eləyəcək neçə? 240, 278. 278, yox 72. 72. Yaxşı, məndən nə istəyirdi burada? Yəni suala baxaq. Mənə deyir ki, icrası zamanı yerinə yetirmiş dövrlərin sayını, yəni neçə dəfə dövr alır? Uşaqlar, bax, mən A-nın qiymətini sonda aldım, lap belə yazam bura. A-nın qiymətini aldım 272. Düzdür, uşaqlar? Dövrlərin sayı, uşaqlar, sənin burada neçə dəfə hər cavabı alma. Bax, mənim dövr hissəm, bax, budur. Bax, bir şey yadda saxlayın. Bax, sənin dövr hissən, bax, buradır. Çünki niyə buradır? Çünki bax, burada ox dəfələrlə bax, yuxarı qayıtdı, düzdür? Amma bu bir görsün, bir aşağı gəldi. Hə, yox, gəldi sona. Təzədən yuxarı qayıtmadı şərtin yuxarısına. Şərtin yuxarısına qayıdan budur. Dövrün də içi bax budur. Bax, dövrün bunu deyirlər, dövrün gövdəsi, dövrün təkrarlanan hissəsi. Neçə dəfə təkrar? Onun təkrarlanan hissəsi sən neçə dənə hə cavabı aldın? 1 hə, 2 dənə hə, 3 dənə hə. Bax, bu sənin olduğu birinci dövrün. Birinci dövr. Bu oldu ikinci dövr. Bu da oldu neçənci dövr? Bu da oldu üçüncü dövr. Demək, neçə dəfə təkrarlandı? 3 dəfə. Demək, cavab olacaq 3. Aydındır. Məndən sorsaydı ki, A-nın qiyməti neçədir? A-nın qiyməti 272-dir. Amma məndə A-nın qiymətini yox, dövrlərin sayını istədi. Dövrlərin sayı da 3 dənədir. Müəllimə 4 dənə olmalı deyil. Bəs orada 0 kiçik bərabər yazmışam. Sən bilirsən bu hissəni? Bəli. Yox, bu hissəni götürmürsən, çünki burada sənin almısan yox cavabı. Sən dövrlərin, bax, dövrə gedən hansıca sözdür? Sən sözü gedir də dövrə. Yox, dövrdən çıxdı. Dövrdən çıxdı, getdi ayrıca. Bax, yox sözü gəlib şərti belə qayıtmadı ki, yuxarı. Əgər qayıtsaydı, hə, o zaman olacaqdı. O qayıtmadı da. Dövrə qayıdan hissə hansıdır? Bax, hə, nə gəlirəm, bax, qayıdıram, bax, fırladıram. Görsən? Bax, belə qayıdır. Görsən, fırlandı, dövr qayıdır. Ona görə də dövr hissəsi, bax, bir də dövrü göstərirəm, bax. Hə, nə gəlirəm, bax, bu oxla, bax, xətlə. Gördünüz? Bax, bu hissədir. O da qayıdan, bax, bu sənin hə cavabındır. Sən də hənin içindən almışsan. 1 hə, 2 hə, bu da oldu 3 dənə hə. Aydındır. Kim nəyə başa düşməli? Bir dənə izah edeyim bunu. Zəhmət olmasa bir dənə deyin. Mən biraz çətindir. Çətin deyil, belə şeydir. Əslən qətim üstündə işləmək çətin deyil. Bilsin, siz 2 dəfədir deyə. İsmail, sən başa düşdün? Bəli. Siz işləmişdiniz belə tapşırıqlar. Bəli. İndi İsmail'də əvvəl işləyib deyə ona artıq çətin gəlmir. Çünki görüblər. Amma bir uşaqlar 2 dəfə də görürdü, ona görə çətin gəlir. Həmişə yadda saxlayın, xəttləri izləyin, oxları izləyin. Oxlar sizə yolu göstərəcək ki, hara gedəsən.
Bax, bu şərtdir. Şərtdən hər cavab alanda bax düşürəm hara? Bax, bu hesablamaları yerinə yetirirəm. Bax, bu ox təzədən qayıdır. Bax, şərtin yuxarısına qayıdan ox sənin dövrünü göstərir. Aydındır? Kim aydın deyil? Qoy bir dənə başqasını da izah edeyim sizə. Qoy bir dənə sadəsini izah edeyim, sonra digərinə keçəcəm. Yaxşı, 40-cı sualı izah edəcəm. Sizə 2 dənə testin içinə düşəcək bu suallardan. Bir dənə sualdakı alqoritm quracaqsınız siz. Bax, 40-cı sualda demək nə edirik? Bizə deyir ki, A-nın qiyməti 10-dur, B-nin də qiyməti 28-dir. Demək, burada A bərabərdir 10, B də bərabərdir 28. Düzdür? Məndə nə deyir? Qiyməti olarsa, S-in qiymətini istəyir. Bax, uşaqlar, iş necə gedir? Bax, A-nın qiyməti 10, B-nin qiyməti 28. Gəlirəm aşağı, deyir, S-in qiyməti 10-dur. Bax, birinci addımda A-nın qiyməti 10. B-nin qiyməti 28, S-in də qiyməti neçədir? S-in də qiyməti 0-dır. Bax, gəldim bura, gəldim. Məni qarşılayan nədir uşaqlar? Bax, şərtdir, düzdür? Şərtdə nə deyir? Deyir ki, A kiçik bərabərdir B-dən. A-nın qiyməti neçədir? 10-dur. Deyir, 10, 28-dən kiçik bərabərdir. Deyirəm, hə. Hə deyirsə, bax, həyə baxırsan. Bax, həyə. Bax, gəldim indi hənin oxuna. Hə oxuna gələndə məni qarşılayan, bax, şərt var. Deyir ki, A-nı 7-yə böləndə faizlə cavab 0 olsun. Faiz nə idi? A-nın qiyməti neçədir? 10-dur. Faiz qalığı istəyir məndən. Deyir ki, onu 7-yə böləndə, qalıq 0, onu 7-yə böləndə qalıq 3 eləyir də. Deyir, 3 0-a bərabərdir. Deyirəm, yox. Yox deyirsə, demək gedirəm hara? Gedirəm indi yox qoluna. Yoxa gedəndə gəlir mənə qarşılayır burada A. A da nə deməkdir? A üstə gəlsin 1, yəni A-nın qiyməti 10 idi. Onun da üstünə 1 gəlsəm eləyəcək 11. Buracan aydındır. Aydın müəllim. A-nın qiyməti 11 oldu. Baba gəlirəm, bax xətlə, baba gəlirəm. Bax aşağı gəldi, bax bu buradan gəldi, getdi baba yuxarı. Getdi, təzədən qayıtdı yuxarı. Qayıtdı, deyir təzə bir işlə. Yaxşı, bir də işlə deyirsə, bir də işləyək. Bir də işləyəcəm. Artıq A-nın qiyməti oldu neçə? A-nın qiyməti oldu 11. B-nin qiyməti dəyişmədi, oldu 28. S-in də qiyməti dəyişməyib, oldu 0. Gəlirəm təzən burada şərtlidir ki, A kiçik bərabərdə 11-dən. A kiçik bərabərdə 11-dən. Yəni 11 kiçik bərabərdirmi? 28-dən. Bu desəm biraz çox dövr eləyəcək. Çünki bunlar bir-birinə bərabər olmayana qədər gedəcəkdir bu. Deyəcəm hə. Hə olanda yenə gələcəm aşağı, gələcəm bu şərtə. Şərtə gələndə deyəcək ki, A-nın qiyməti neçədir? Deyəcək A-nı yenə təzədən 7-yə böl. A-nı 7-yə böl. Qalığın deyir 0 olsun. A-nın qiyməti 11-dir də. 11-i 7-yə böləndə qalıq 0 olacaq. 4 0-a bərabərdirmi? Deyəcəm yox. Yox olacaqsa gələcəm A-ya. A da nəyə bərabərdir? A-nın sonuncu qiyməti 11 idi. 11-in üstünə 1 də gəlsəm, eləyəcək neçə? 12. Təzədən bir də qayıdacam yuxarı. Bir də yuxarı qaydanda A-nın qiyməti yenidən elədi 12. B-nin qiyməti oldu 28. Oldu yox, daha doğrusu elə bu idi. Sonra təzədən yenə gəlirəm şərtə. Deyirəm A kiçikdirmi B-dən? Kiçik bərabərdir. A-nın qiyməti neçədir? 12-dir. 12 kiçik bərabərdirmi 28-dən? Deyəcəm hə. Hə deyəcəmsə, yenə təzədən gəlirəm bu şərtə. Şərtdə nə deyir? Deyir 12-ni
böl 7-yə bərabərdirmi 0-dan? 12-ni 7-yə böləndə qalıq eləyəcək 5. 5 0-a bərabərdir. Deyəcəm yox. Yox olsa A-nın qiyməti olacaq neçə? 12 idi. 12-nin üstünə 1 gəlsəm olacaq 13. Təzədən bir də dövr eləyəcəm. Aydındır buracan? Bəhyə aydındır? Nurgül, Fəridə, digər uşaqlar. Bəli. Bəli. Aha. Təzədən bir də qayıdıram yuxarı. A-nın qiyməti ilə neçədir? 13-dür. B-nin qiyməti 28-dir. S-in də qiyməti elə 0-dır. Təzədən bir də A yoxlayıram ki, A kiçik bərabərdirmi B-dən? Yoxlayıram 13 kiçik bərabərdirmi 28-dən? Deyirəm ki, nə deyəcəm? Deyəcəm hə. Hə olanda deyəcək 13-ü 7-yə böləndə cavab 0 eləyir. 13-ü 7-yə böləndə qalıq eləyir neçə? 6. 6. 6 0-a bərabərdir. Deyirəm yox. Yox olanda yenə deyir A-nın üstünə 1 gəl. A-nın qiyməti 13 idi. 13-ün üstünə 1 gələcəm, yenə eləyəcək 14. Təzədən qayıdıram bir də yuxarı. Bir də yuxarı qaydanda neçə olacaq? Artıq A-nın qiyməti elədi 14. B-nin qiyməti 28. S-in də qiyməti oldu 0. Yenə deyir ki, A, B-dən bax, yenə bu şərti yoxlayıram. A kiçik bərabərdirmi B-dən? Yəni 14 kiçik bərabərdir 28-dən. Deyirəm, hə. Hə olanda gəlirəm bu şərtə. Bu şərtə gələndə demək neynədir burada? A-nın qiyməti 14 idi da. Bir də görə aşağıda yer var. A-nın qiyməti neçədir? 14 idi. Deyir ki, 14-ü 7-yə böləndə qalıq 0 eləyir. 14-ü 7-yə böləndə qalıq neçə eləyir? 0. 0 0-a bərabərdir. Deyirəm, hə, şükür, hə. Hə oldusa, demək artıq gedirəm indi bu hissəyə. Bu hissəyə gedəndə nə deyir burada? Deyir, S bərabərdir. S-in üstünə gəl A-nı. Yəni, A-nın üstünə gəl 14-ü. A-nın üstünə 14 gələndə eləyəcək 14. Həm də A-nı yenə bir vahid artır. A-nı bir vahid artıranda olacaq 15. Təzədən bir də yazırıq. Ta 28-ə qədər bunu yazacaqsınız. 29-a qədər. Bax, məntiqini tuta bilərik, uşaqlar. Kim məntiqini tutdu? Bax, hə cavabdan nə vaxt gedəcəm? Bax, bu həyə nə vaxt gedəcəm? Nə vaxt A-nın qiyməti 7-yə tam şəkildə bölünürsə, gedəcəm həyə, düzdür? Həyə gedirsə, A hansı qiymətlərində 7-yə tam bölünəcək? A bölünəcək 14 qiymətində, 21 qiymətində, bir də 28 qiymətində. Düzdür? Bu hissəni başa düşdünüz? Niyə görə? Bəli, müəllim. Hə, bu qiymətlərdə hə cavab alacağım da mən burada. Düzdür? Çünki 17-ni də 7-yə faizlə bölsəm, bax, 17-ni mən 7-yə faizlə bölsəm, cavabda bu hissədə alacaq 17 yox, daha 14-dür. Cavabda alacağım 0. Deyəcəm 0 0-a bərabərdir, deyəcəm hə. Həmçinin də 21-i faizlə 7-yə bölsəm, yenə 21 7-yə tam bölünür də, qalıqla qalır 0. Deyəcəm 0 0-a bərabərdir, deyəcəm hə. Həmçinin də uşaqlar 28-i də mən 7-yə bölsəm, 28-i də 7-yə böləndə qalıq. Çünki niyə görə? Çünki burada kiçik bərabərdir deyəndə 28 ora aiddir da. Çünki mən şərtdə nə demişdim? Mənə deyir ki, A kiçik bərabərdir 28-dən. 28 bura aiddir da. 28 buraya mən yazsam ki, 28 kiçikdir 28-dən, deyəcəm nə? Hə. Yox, cavabı nə vaxt deyəcəm? Deyəcəm ki, 29 kiçik bərabərdirmi 28-dən? O zaman deyəcəm yox. Mən hə cavabına 28 də aiddir. Ona görə 28-i 7-yə bölsəm, qalıqda eləyəcək 0. 0 0-a bərabərdir, deyəcəm hə. Hər dəfə məndə cavabda burada S-i istəyir də, düzdür? S-i istəyirsə, S də necə, harada qiymət alır? S də alır. Bu A-nı 7-yə qalıqla böləndə, qalıq 0 olsa, A-nın qiymətlərini toplayandadır. A-nın da hansı qiymətlərində mən 10-dan 28-ə qədər hansı qiymətlərində mən 7-yə bölsəm qalıqda 0 olar? 14, 21 və 28 qiymətlərində. Düzdür? S-də də nə deyir? Deyir, S-in üstünə gəl A-nı. S-in də qiyməti nədir? 0-dır. 0-ın üstünə demək A-nın qiymətlərini, yəni şərti ödəyən qiymətləri 14-ü, 21-i, 28-i gəlsəm, bunların da cəmi eləyəcək 49, 49, 59, 63. Demək, mənim S-imin qiyməti neçə oldu? 63. Başa düşdünüz bunu?
Bəli. Kim başa düşmədi? Başa düşdüm onu. Yəni bax, ona görə deyirəm ki, uşaqlar, bu məntiqin tutanda bu qədər uzun getməyə ehtiyac yoxdur. Mən sizə başa salmaq üçün bunun 5 dənəsini yazdım. Düzdür? Sən bunu 1-2 dənə yazandan sonra o bir dənə həyə gəlib çatdın. Baxdım ki, mən bu ancaq nə vaxt həyə getdim? Mən ancaq o zaman həyə getdim ki, mən A-nın qiymətini, bu A-nın qiyməti 14 olanda 7-yə böldüm, qalıqda 0 aldım. O zaman S işlədi. O zaman S işləsə, demək bu deməkdir ki, A-nın 7-yə qalıqsız bölünən ədədlərinin cəmini istəyir məndən. Digər uşaqlar, başa düşdükmü? Bəli. Bəhiyə, Fəridə, Zəhra. Aydın müəllim. Kimə nə qaranlıq qalsa desin. Kimin şübhəsi varsa evdə qoysun qəşəng qabağına. Bir-birə, daha neçə dənə addım olacaq? Ondan 29-a qədər. 19 dənə addımı bir-birə yazasınız. Amma məntiqin tutanda şübhə gedəsiniz. Tam aydındır. Bəli, müəllimə. İnşallah. Yaxşı, tam aydınsa gəlin indi onda 39-u görə analiz edə bilərsiniz uşaqlar. Bu misalların əsas təyinatdan yaxşı tutun. Deyir ki, S dəyişənin son qiymətini müəyyən edin. Bax, S-in qiyməti neçədir? 0-dır. I-nin qiyməti 1-dir. Bunu yazaq. Demək, S-in qiyməti 0-dır. I-nin də qiyməti neçədir? 1-dir. Bunlar dövrə alqoritmdir uşaqlar. Bax, görürsünüz, bax. Əgər səndə şərtdən yuxarı ox qaydırsa, bu dövrə alqoritmdir. S-in də i-nin qiyməti 1-dir. Bax, gəlirəm bura. S-in qiymətinə. Deyir ki, burada S bərabərdir. S üstə gəlsin i, yəni 0 üstə gəlsin 1 bərabərdir 1-ə. Həmçində deyir ki, i-ni də 2 vahid artır. I də bərabərdir. I üstə gəlsin 2. O da mənə neçə verəcək? I-nin qiyməti 1-dir də. 1-in üstünə də 2 gələndə eləyəcək 3. Sonra düşürəm şərtə. Şərtdə nə deyir? Şərtdə deyir ki, i-nin qiyməti kiçik bərabərdir 9-dan. I neçədir? 3-dür. 3 9-dan kiçik bərabərdir deyirəm hə. Hə deyirəmsə, demək nə deyir mənə? Yox, darjı. Şərti səhv yazmışam. Şərti səhv yazdım. 3 böyük bərabərdirmi 9-dan? Deyirəm yox. Yoxdursa, bax, Python sözünü çap eləyəcək. Bax, çap elədi nəyi? Python-u. Demək, artıq S-in qiyməti yenə 0-dır. I-nin qiyməti artıq oldu 3. I-nin qiyməti 3 olanda gedirəm S-ə. Yox, S-in qiyməti 0 olmadı. S-in qiyməti burada 1 qalmışdım axı qiymətdə. Bax, burada S-in qiyməti 1 almışamsa, S-in qiyməti artıq oldu 1. I-nin qiymətini burada 3 almışımsa, bu da olacaq 3. Şərtdə yeni yoxlayıram. Deyirəm ki, I kiçik bərabərdirmi 9-dan? I-nin qiyməti neçədir? 3-dür. 3 yox. Bir dəqiqə. Şərtə tez getməliyik. Əvvəlcə mən buranı yerinə yetirməliyəm, sonra şərtə getməliyəm. Demək, S-in qiyməti olacaq. S neçə idi? 1. 1-in üstünə gələm i-nin qiyməti, yəni 3-ü eləyəcək 4. I də i-nin üstünə 2 gələcəm. I-nin qiyməti 3 idi. 3-ün üstünə də 2 gələcəm, olacaq 5. Gələcəm şərtə, deyəcəm i kiçik, mən niyə kiçik yazıram bura? I böyük bərabərdir 9-dan, yəni 5 böyük bərabərdir 9-dan, deyəcəm yox. Yox deyəndə yenə Python sözünü çap eləyəcəm. Yenə qayıdacam təzən yuxarı. Çünki bunu baxın çap eləyəndən sonra təzə bir də qayıdır yuxarı. Yuxarı qayıdacam. İndi S-in qiyməti artıq oldu 4. Bax, sonuncu qiymət 4-dür. İndi sonuncu qiyməti artıq oldu 5. Gələm şərtə deyirəm i böyük bərabərdirmi? Bunu da düzəldək burada. I böyük bərabərdirmi 9-dan? Yəni 5 böyük bərabərdirmi 9-dan? Deyəcəm nə? Yox. Yox deyəndə yenə Python sözünü mən çap eləyəcəm. Python sözünü çap eləyəcəm və qayıdacam təzən yuxarı. S-in qiyməti artıq oldu bu dəfə. S yeni qiymət nə aldı? Mən yeni toplamadım ki bunu. Həmişə biz şərti görüb sonra hesablama aparır. Burada fərqlidir deyəm. Əvvəlcə bunu yerinə yetirəcəm. 4-ün üstünə gələcəm 5-i. 4-ün üstünə 5 gələcəm. Eləyəcək 9. I-nin də qiyməti olacaq 5 üstə gəlsin 2, eləyəcək 7. Deyəcəm 7 böyük bərabər 9-dan. Deyəcəm yox. Yox olacaq. Yenə Python-u
çap eləyəcəm. S-in qiyməti olacaq 9. I-nin də qiyməti artıq oldu 7. Deyəcəm, heç nə deməyəcəm. Deyəcəm, yenə şərt yedirəm. S olacaq. S-in S də gəlsin I, yəni 9 üstə gəlsin 7. Bu eləyəcək 16. I-nin də qiymətini 2 vaid artıracam. 7-nin üstünə 2 gələcəm. Olacaq 9. İndi şərtə gedəcək. Deyəcək 9 böyük bərabərdirmi 9-dan? Deyəcəm. Nə deyəcəm? Hə deyəcəm, yox deyəcəm. 9 9-dan. Hə deyəcəyik, hə. Hə, şükür həni gördük. Həni görən kimi mənə qarşılayan nədir? S-dir. Deyir, indi S-in qiymətini ver çapa. S-in də ən sonuncu aldığım qiymət neçə idi? 16. Demək, S-in də qiyməti olacaq 16. A variantı. Aydındır? Ancaq oxları izləyin də uşaqlar. Ox hara gedir, siz də oraya gedin. Kimə aydın deyil? Aydındır. Bu da ən yaxşı aydın olacaq siz tapşırığı işləyəndə. Yaxşı. Gəlin bir dənə bu tapşırığı da yerinə yetirək. 41. Bayaqki sual kimidir? Bu asandır. Yaxşı, bir dənə qərar verin. 41 yoxsa 39? İkisindən birini izahlayacağım. Məncə 41 daha çətin görünür. 41 oxşar bir adam. Böyle yazı çoxdur deyə. Bəli. Həmişə uzun misallar var ya, deyib belə alqaritm. Onları məntiqini tutursunuz. İndi baxın, mən bunu necə rahat sizə işlədəcəm. Bax, N-in ilk qiyməti 32-dir. Bax, N-in burada başlanğıc qiyməti 32-dir. 32 oldu mu? Yaxşı, gəlin yazaq. N-in birinci qiyməti bu 32-dir. Yazanda diqqət verin ki, mən nəyi hesablayıram? Bu niyə bu qiyməti aldı? Həmişə o sualı özünüzə verin ki, məntiqini tuta biləsiniz. Bax, S-in də başlanğıc qiyməti 0-dır. Gəlirəm şərtə. Deyir, N kiçik bərabərdir 50-dən. Yəni 32 50-dəndir kiçikdir. Deyirəm, hə olursa gedirəm həyə. Həyə gedəndə mənə qarşılayan nədir? N. Bax, bu nə deməkdir uşaqlar? N faiz 5 bərabərdir 0. Bax, bu nə deməkdir? Yəni, N-in qiyməti necədir? 32-dir. Deyir, 32-ni 5-ə böləndə qalığı 0 eləyir. Nə deyirəm mən bura? Deyirəm, yox. Nə zaman hə cavabı alacam? Qoyum, bunu birbaşa yox yazmayayım. Qoy seçimlə başlayalım. 32-ni 5-ə böləndə faizlə neçə verir mənə? 6. Niyə 6? 32-ni 5-ə böləndə neçə qalır? Yadda saxlayın. Faiz qalıqdır. 32-ni 5-ə böləndə qalıq neçə edir? 2. Deyir, O qalığı soruşur. Mən belə bildim qalıqsızı soruşur ümumiyyətlə. qalıqsız deyil. Qalıqsız şeydir. Bu 2 dənə bölmə tamdır. Faiz qalıqdır. Deyir ki, bərabərdir 0-a. Deyirəm, yox. Yox deyirsə, demək deyir ki, N-i bir vahid artır. N bərabərdir. N neçə idi? 32. 32-nin üstünə 1 gələcəm. Olacaq 33. Mənə bir dənə deyin görək. Bax, bu şərt var ha. Həyə nə vaxt gedəcək? N-in o nə deməkdir? N-i 5-ə bölməndə qalıq deyir 0 eləsin. Nə deməkdir o? N-in qiymətini 5-ə böləndə qalıq 0 eləsin. 35-ə kimi Yəni 5-ə gedəcək. tam bölmüşsən. N-in 5-ə tam bölünən qiymətlərini istəyir. Düzdür? Bəli. N-in qiyməti artıq oldu neçə? 33. N-in qiyməti 33 olanda yenə S-in qiyməti 0-dır. Yenə gələcəm şərtə. Deyəcəm 33. 50-dən kiçikdir. Deyəcəm hə. 50-dən kiçikdirsə, demək neyə eləyəcəm? Gedəcəm hər cavabına. Deyəcək ki, mənə 33. Deyir, 33-ü yenə soruşur. 5-ə böləndə qalıq 0 eləyir. Deyirəm, yox. Yox olanda deyəcək N-i yenə? Yenə bir vahid artır. 33-ü 5-ə böləndə qalığı eləyir 3. 3 0-a bərabərdir, yox. Deyəcək 33-ün üstünə yenə gəl 1, eləyəcək 34. Yönü qaydıram əvvələ. N-in qiyməti oldu neçə? 34. 34. S-in qiyməti dəyişmədi 0. Deyəcək 34 50-dən kiçikdir. Deyəcəm hə. Hə olsa 34
Deyir 34-ü 5-ə böləndə qalıq 0 eləyir. Yəni 34-ü 5-ə böləndə qalıq eləyir 4. Deyirəm ki, 4 0-a bərabərdirmi? Deyəcəm yox. Yox olanda n-in qiyməti yenə 1 vahid artıracam. 34-ün üstünə 1 gələcəm, olacaq 35. Sonra növbəti misalda n-in qiyməti artıq olduğu neçə? 35. Böyle burada görüm yaza bilərəmmi? N-in qiyməti oldu 35. S-in qiyməti oldu 0. Deyəcəm ki, 35 50-dən kiçikdir. Deyəcəm hə. Hə olacaqsa, yenə gələcəm şərtə. Deyəcəm 35 5-ə bölsəm, qalıqda 0 eləyər. 35-i 5-ə böləndə qalıq neçə eləyir? 0. 0 0-ə bərabərdir. Deyəcəm hə, şükür həni gördüm. Həni görəndə heç deyəcəm indi bu hissəni. Burada nə deyir? S-in üstünə gəl A-nı. Yəni 0-ın üstünə gəl 35-i. O mənə verəcək 35. N-də 5% artır. N-də 5% artıranda olacaq neçə uşaqlar? 35-in üstünə 5 gəlsən, mənə verəcək nəyi? 40-ı. 40 verdi. Artıq N-in qiyməti elədi 40. N-in qiyməti 40 elədi. S-in də qiyməti elədi 35. Deyəcəm indi ki, 40 kiçikdir 50-dən. Deyəcəm hə. Hə olanda gəlirəm şərtə, yəni n-in şərtinə. Deyəcəm 40-ı 5-ə böləndə qalıq 0 eləyir. 40-ı 5-ə böləndə qalıq neçə eləyir? 0. 0 0-a bərabərdir. Deyəcəm yenə hə. Hə olanda neyniyəcək? Haran işləyəcəm? M üstə gəl 1-i yoxsa S-i? S-i. S-i işləyəcəm. Çünki bax, hə cavabını alanda buranı işləyəcəm. Buranı işləyəndə neyniyəcəm? S-in qiyməti neçə idi sonuncu? 35 idi. 35-in üstünə gələcəm n-in qiymətini. N-in qiyməti neçədir? 40-ı. Bu da mənə verəcək 75-i. N-i yenə 1 vahid artıracam. 1 yox, darıcı 5 vahid. Çünki burada 5 vahid artırır. 35-in üstünə gələcəm 5. 35 yox. Darıcı 40-ın üstünə gələcəm 5-i. O da eləyəcək 45. Təzədən bir də qayıdacam yuxarı. N-in qiyməti olacaq artıq 45. S-in də qiyməti artıq oldu 75. Təzədən bir də yoxlayacam şərti. Deyəcəm 45 kiçikdirmi 50-dən? 45 50-dən kiçikdir. Deyəcəm hə. 50-dən kiçiksə yenə gələcəm bax bu şərtə. Deyəcəm n-i 5-ə böləndə qalıq 0 eləyir. N-in qiyməti neçədir? 45-dir. 45-i 5-ə böləndə qalıq 0 eləyir. 5-ə böləndə 0. 0 da 0-a böləndə deyəcəm hə. Hə olacaqsa S-in qiyməti nə olacaq? S-in qiyməti 75-dir. 75-in üstünə gələcəm n-in qiymətini, yəni 45-i. O da mənə verəcək 0, 125. 125 yox, 120. 120-yi n-də yenə artıracam. 45 idi. 45-in üstünə gələcəm 5-i, eləyəcək 50. Təzədən bir dənə yoxlayacam. N-in qiyməti 50-dir. N-in qiyməti 50-dirsə, S-in də qiyməti neçədir? 120-dir. Gələcəm şərtə. Deyəcəm 50, 50-dən kiçikdir. Deyəcəm yox. Yox olan kimi avtomatik gedəcəm bura. Buradan da mənə S istəyir. S-də də ən son aldığım qiymət 120-dir. Demək, cavab eləyəcək neçə? 120. Bu misalın təyinatını kim çıxardar? Təyinat nə deməkdir? Yəni, bu alqoritm nəyi hesabladı bizə? Hə, uşaqlar? Alqoritm mahiyyəti nə idi? Dövrü idi də. Başlanğıc qiyməti verir. Sonra onu bir özümüz dövr edirik. S nəyin qiymətlərini hesabladı? S necə müəllimə? S nəyin qiymətlərini hesabladı? Nəyin qiymətlərini tapdı S? S hansı qiymətləri tapdı? S bax, S nəyə topladı? S bir dəfə bax 35-i topladı. N-i toplayır. Topladı. Demək, hansı qiymətləri topladı? S aldı 0. Sonra 45 ilə 75 topladı. Üstə gəlsin 40-ı, üstə gəlsin 45-i. Düzdür? Bax, neynədir? S aldı, demək uşaqlar, 32-dən 50-yə qədər 5-ə bölünən ədədlərin cəmini. Çünki girişə nə vermişdim? 32 verməmişdim. Bax, 32-dən 50-yə qədər 5-ə bölünən hansı ədədlər var? 35, 40, bir də 45. Düzdür? Aydındır? Təyinat. Təyinat bu deməkdir. Təyinat o demək ki, yəni sən bu S-i tapdın da çıxışda. Bu S-in qiymətləri necə hesabladı? Hardan aldın qiymətləri?
Aydındır? Bəli. İnşallah.